Prezident İlham Əliyevin təsdiq etdiyi və 2 milyondan çox insana əhatə edən İnqilabi Sosial İslahatlar paketinin növbəti mərhələsi, bu addımın sosial-iqtisadi əhəmiyyəti yola saldığımız həftə ərzində geniş ictimaiyyət tərəfindən ən çox müzakirə olunan məsələlər sırasındadır. Hər vaxtınız xeyir, efirdə həftə analitik informasiya proqramıdır və buraxılışımızı hər dəfə olduğu kimi anonslardan başlayırıq. Sosial sahədə İnqilabi addımların növbəti mərhələsi. Son illər ərzində dəfələrlə maaşlar və pensiyalar artırılıb. Biz bundan sonra da bu istiqamətdə addımlar atacağıq. 2 milyondan çox insanı əhatə edən islahatlar paketinin sosial-iqtisadi mahiyyəti. Azərbaycanda ilk dəfə olaraq minimum əmək haqqı yaşayış minimumuna üstələdi və 40% kimi bir əhəmiyyətli rəqəmlə istələdi. 340 milyon manat ilkin paket idi, 555 milyon manat növbəti paket. Dünyanın enerji xəritəsini yenidən tərtib edən Şahdəniz qazı artıq Avropa sərhədində. Maraqların balansı bu layihənin uğurunu şərtləndirir. Cənub qaz dəhlizinin geo-iqtisadi gerçəklikləri və perspektivlər. Humanizm və xeyirxahlıq missiyası. Sağlamlıq imkanları məhdud uşaqlara davamlı dövlət qayğısı. Doğma münasibətdən irəli gələn təsirli anlar. Keçirilən konferanslar bir daha sübut edir ki, bəşəri həmrəyliyə nail olmaq üçün ən effektiv üsul dialoqdur. Prezident İlham Əliyevin bəşəri həmrəyliyə çağırışının növbəti ünvanı Viyana. Biz planetimizin qorunması naminə bu tip tədbirlərin keçirilməsinə böyük ehtiyac duyuruq. Azərbaycan təkcə Qafqazda deyil, ümumilikdə dünyada bu sahədə ciddi aktordur. Ağ evin Cənubi Qafqazda sülh üçün artan səyləri fonunda işğalçı Ermənistanın müharibə ritorikası. Güya əgər o prinsiplər olmasa, alternativ bir yol var. Xeyr, alternativ yol yoxdur. Vaşinqton görüşündə həmsədrlər hər iki tərəfin diqqətinə konkret addımların atılması ilə bağlı təkliflər təqdim ediblər. Populist Paşinyan-Tanayan tandeminin militarist davranışlarının kökündə nə dayanır? Avropa İttifaqının nəticəsiz qalan 2 günlük zirvə görüşü. BMT-dən dünyadakı demoqrafik vəziyyətlə bağlı həyəcan təbili. Və davam edən terror aktları. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanda turizm inkişafı üçün gözəl layihələr yaradılıb. Ümumdünya Turizm Təşkilatının Azərbaycana açıq marağı və bunu şərtləndirən başlıca amillər. Ölkəniz təkcə turizm sahəsi üzrə deyil, həm də geniş iqtisadi potensiala malik ölkədir. Bütün bu və digər hadisələrin şərhi həftə verilişinin bu dəfəki buraxılışında. Bəli, anonslarla tanış olduq. Verilişimizə isə həftənin ən mühüm və son rəsmi xəbərlərindən biri ilə başlayırıq. Prezidentin mətbuat xidmətinin məlumatına görə iyunun 21-də Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Dövlət başçıları Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurlu inkişafından məmnunluq bildirib. Əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə əminliklərini ifadə ediblər. Azərbaycan və Türkiyə prezidentləri ikitərəfli münasibətlərimizin perspektivlərini və qarşılıqlı maraq doğuran məsələləri müzakirə ediblər. Yola salmağa hazırlaşdığımız həftənin mühüm hadisələrindən biri heç şübhəsiz ki, Prezident İlham Əliyevin təsdiq etdiyi inqilabi xarakterli ikinci sosial islahatlar paketi oldu. Dövlətçilik tarixində ilk dəfə minimum əmək haqqının 250 manata çatdırılması, 1 milyondan çox insana əhatə edən tarixi qərar əlbəttə ki, cəmiyyətin bütün üzvləri tərəfindən xüsusi minnətdarlıqla qarşılandı. Dərinləşən və davamlı sosial islahatlar bir daha göstərdi ki, ölkənin hər bir vətəndaşı, onun maraqları dövlət siyasətinin əsasını təşkil edir. Çünki sosial siyasətin Azərbaycan modelinin əsas prinsipləri şəffaflıq, əlçatanlıq və ünvanlıqla müəyyənləşir.
Bu isə o deməkdir ki, sözü gedən siyasət cəmiyyətin bütün təbəqələrini əhatə edir. Başqa sözlə, reallaşan proqramlar, icra olunan layihələrin hər bir Azərbaycan vətəndaşının gündəlik həyatında ya birbaşa, ya da dolayısı ilə konkret ifadəsini tapması strateji xəttdir. Bir faktı xüsusi qeyd etmək lazımdır. 2018-ci il prezident seçkilərindən sonra ölkənin sosial siyasət strategiyası yeni mərhələyə qədəm qoydu. Prezidentin andiçmə mərasimində nəzərə alsaq ki, növbəti illərdə biz çox ciddi islahatlar aparacaq, islahatları dərinləşdirəcəyik. Əminəm ki, vətəndaşlarımızın yaşayış səviyyəsi daha da yaxşılaşacaqdır anonsu yeni hədəflər müəyyənləşdirirdi. Andiçmə mərasimindən dərhal sonra səlahiyyətlərinin icrasına başlamasının ilk günü prezidentin Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında imzaladığı fərman da göstərdi ki, ölkədə ciddi sosial islahatlar paketi gündəmdədir. Bunun ardınca ən müxtəlif əhali kateqoriyalarını əhatə edən fərman və sərəncamlar, bu ilin əvvəlində təsdiq edilən və həyata keçirilən inqilabi xarakterli sosial islahatlar paketi də bir daha bunu təsdiq etdi. Nəticədə 3 milyondan çox insanın həyat səviyyəsinin yüksəldilməsində əhəmiyyətli irəliləyişə nail olundu. O cümlədən sosial müavinətlər təqribən orta hesabla 2 dəfə, köçkünlərə verilən müavinət 50%, tələbələrin təqaüdləri, şəhid ailələrinə verilən müavinətlər, digər sosial ödənişlər artdı. Çox mənzilli binaların sənədləşdirilməsi ilə bağlı çox ciddi addımlar atıldı. Həmçinin 800 mindən çox insanı əhatə edən problemli kreditlərin həlli ilə əlaqədar dünyada bənzəri olmayan mexanizm həyata keçirildi və s. Bütün bunlar bir daha onu göstərirdi ki, dövlət sosial sahədə böyük hədəflərə çatmağa çalışır. Çünki prezidentin hər dəfə iqtisadi gücümüz artdıqca sosial məsələlər daha geniş miqyasda öz həllini tapacaq fikri məhz bu perspektivdən xəbər verirdi. Nəticələr isə özünü artıq qeyd etdiyimiz kimi ötən ilin axırlarında qəbul olunan qərarlarda və bu ilin əvvəlində elan olunan sosial islahatlar paketində göstərdi. Prezident İlham Əliyevin iyunun 18-də imzaladığı sərəncamlarla isə ilin əvvəlindən elan edilən sosial islahatlar paketinin yeni mərhələsi başlandı. Təxminən 2 milyona yaxın insanı əhatə edən, 1 milyard manatdan çox maliyyə tutumu olan bu sərəncamları ölkədə inqilabi xarakterli birinci islahatlar paketinin davamı və ya ikinci böyük sosial islahatlar paketi kimi də xarakterizə etmək olar. Əgər ilin əvvəlindən aparılan sosial islahatları da nəzərə alsaq, bütövlükdə bu islahatların maliyyə yükü 3 milyard manatdan artıqdır və 5 milyon insanı əhatə edir. Bu da dövlətin vətəndaşına münasibəti, onun həyat səviyyəsinin yüksəldilməsinə qayğısını əyani şəkildə nümayiş etdirir. Mövzunu təqdim etdiyimiz sujetlə davam etdiririk. Azərbaycan dövləti vətəndaş rifahını yüksəltməyi, onun daha da yaxşı yaşamasını təmin etməyi başlıca vəzifə hesab edir. Həyata keçirilən islahatlar, icra olunan çoxsaylı proqramlar, reallaşan sosial layihələrdən də məqsəd məhz budur. Bu siyasətin əsas özəlliklərindən biri onun ardıcıl, davamlı xarakter daşıması və əhalinin ən müxtəlif təbəqələrini əhatə etməsidir. Stat. Yəni çalışırıq, maksimum nə mümkündürsə edək ki, insanlar daha yaxşı yaşasınlar, maddi rifah artsın, dolanışıq daha yaxşı olsun. Ona görə də bu istiqamətdə bundan sonra da addımlar atılacaq. Pensiyaların, əmək haqlarının, müavinətlərin artırılması gündəlikdə duran məsələlərdən biridir. Statın sonu. Bu il ərzində dövlət başçısının imzaladığı fərman və sərəncamlar, qəbul olunan qərarlar vətəndaşların sosial rifah halının yaxşılaşdırılmasında mühüm rol oynayır və ekspertlərin fikrincə həmin sənədlər dünyada nümunə kimi qəbul oluna biləcək uğurlu sosial dövlət modelini ortaya qoyur. Prezident İlham Əliyevin əhalinin müdafiəsini gücləndirmək məqsədi ilə ilin əvvəlində təsdiq etdiyi sosial islahatlar paketi sözün əsl mənasında inqilabi xarakter daşıyırdı. Çünki bu islahatlar paketi miqyasına görə 3 milyondan çox insanı əhatə edir və ən müxtəlif əhali kateqoriyalarının güzaranına təsir göstərirdi. Lakin prezidentin dəfələrlə qeyd etdiyi kimi, dövlət bütün bunlara son hədd kimi baxmır. Biz bundan sonra da sosial sahəyə çox böyük diqqət göstərəcəyik. Çünki bu sahə hər bir ölkə üçün prioritet olmalıdır, o cümlədən bizim üçün. Baxmayaraq ki, son illər ərzində dəfələrlə maaşlar və pensiyalar artırılıb, biz bundan sonra da bu istiqamətdə addımlar atacağıq. Bu yaxınlarda çox böyük sosial paket qəbul edildi. Bu islahatların anonsu keçən ilki prezident seçkilərindən sonra verilmişdir və bu ilin əvvəlindən çox ciddi sosial təşəbbüs icra edilməyə başlamışdır və qəbul edilmiş qərarlar 3 milyon
insanı əhatə edir və bu vətəndaşların maddi vəziyyəti yaxşılaşır. Göründüyü kimi, dövlət əhalinin sosial müdafiəsinin gücləndirilməsinə daimi proses kimi yanaşır. Bu istiqamətdə görülən mühüm tədbirlər, şəffaflıq, ünvanlılıq və əlçatanlığın dərinləşdirilməsi vətəndaşların sosial qayğılarının təminində müstəsna rol oynayır. Real nəticələr isə hər kəsin gündəlik həyatı güzaranında konkret ifadəsini tapır. Bu baxımdan Prezident İlham Əliyevin iyunun 18-də imzaladığı sərəncamları əhalinin rifah halının yaxşılaşdırılması istiqamətində cari ilin ilk aylarından atılan inqilabi addımların davamı yaxud ikinci böyük sosial islahatlar paketi kimi də dəyərləndirmək olar. İmzalanan sərəncamlar minimum aylıq əmək haqqının 180 manatdan 250 manata çatdırılması. Burada xüsusi vurğulanası məqam təkcə bir il ərzində minimum əmək haqqının 2 dəfə artırılması, yəni 130 manatdan 180, daha sonra isə 250 manata çatdırılmasıdır. Dövlət qulluqçularının aylıq vəzifə maaşlarının 50%. Hərbi və hüquq mühafizə orqanlarının xüsusi rütbəli əməkdaşlarının və mülki işçilərinin əmək haqqlarının 40%. Dövlət ümum təhsil və peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin aylıq vəzifə maaşlarının orta hesabla 20%. Dövlət büdcəsindən maliyyələşən bir sıra digər təşkilatlarda çalışan şəxslərin aylıq vəzifə maaşlarının 40% artırılmasını nəzərdə tutur. 150 min müəllim diaqnostik qiymətləndirmədən keçirmişdi və əlavə olaraq ilk 5-ə ixtisas təhsil sahəsində də bu maaş artımı şamil edilir. Ona görə ümumilikdə biz hesab edirik ki, bu təxminən 160 min nəfər təhsil işinə şamil ediləcək. Əmək haqlarının əhəmiyyətli artımı şübhəsiz ki, əhalinin alıcılıq qabiliyyətinə müsbət təsir etməklə yanaşı, həm də iqtisadi fəallığa ciddi stimul verəcək. Çünki bu faktor istehlak tələbatını artıracaq və deməli istehsal, həmçinin təkrar istehsal üçün yeni imkanlar meydana gətirəcək. Xüsusi qeyd ediləsi məqamlardan biri də minimum əmək haqqının artımı ilə bağlıdır. Birbaşa olaraq 950 min ədək vətəndaşı əhatə edəcək bu artımdan dövlət sektorunda 600 min, özəl sektorda isə 350 min şəxs faydalanacaq. Əlbəttə, sosial məsələlərin uğurlu həlli heç şübhəsiz ki, iqtisadi imkanlar və maliyyə resursları ilə sıx bağlıdır. Azərbaycan belə bir potensial yaradıb, həyata keçirilən islahatlar, iqtisadi artım bu imkanları gündən-günə genişləndirir. Stat. İqtisadi artım, iqtisadi sahədə aparılan islahatlar, büdcə daxil olmalarının artımı əlbəttə ki, sosial sahəyə böyük diqqət yetirmək üçün imkan yaradır. Deyə bilərəm ki, bu ilin 4 ayında vergi və gömrük orqanları təqribən 400 milyona yaxın əlavə vəsait toplayıblar. 270 milyon vergi orqanları, 100 milyon manatdan bir qədər çox gömrük orqanları. Yenə də şəffaflıq, yenə də islahatlar hesabına. Statın sonu. Ekspertlərin qənaətincə, əldə edilən iqtisadi uğurlar sırasında artan gəlirlərin sosial sahəyə, vətəndaşın maraq və mənafeyinə uğurla transfer edilməsini göstərmək olar. Yeni sosial islahatlar paketi əvvəlki islahatlardan əhatə etdiyi kateqoriya genişliyi baxımından da fərqlənir. Bütün bunlar bir daha sübut edir ki, Azərbaycanda dövlət siyasətinin mərkəzində insan amili dayanır və Prezident İlham Əliyevin sosial sahədə həyata keçirdiyi inqilabi islahatlar bu tezisin dövlət siyasətində əsas prioritet olduğunu təsdiqləyir. Sosial sahədə növbəti inqilabi addımların nəticələrinə gəlincə, bunları qısaca belə ümumiləşdirmək olar. Əhalinin gəlirləri artacaq, vətəndaşların əmək haqları həm gündəlik tələbatlarını qarşılamağa, həm də əlavə yığıma imkan verəcək. Əmək haqlarının əhəmiyyətli artımı əhalinin alıcılıq qabiliyyətinə müsbət təsir edəcək ki, bu da iqtisadi aktivliyin daha da artmasına öz töhfəsini verəcək. Dövlət vətəndaş etimad mühiti daha da dərinləşəcək. Azərbaycan dövləti daha da güclənəcək, çünki xalqı yaxşı yaşayan dövlət ən güclü dövlətdir. Bu sosial paket bundan sonra da davam edəcəkdir və möhtərəm cənab prezident bu məsələni dəfələrlə qeyd etmişdir. Ən əsas məsələ odur ki, cənab prezident bu məsələlərlə bağlı hökumətə xüsusi tapşırıqlar verib, artıq pensiyalarında ilin sonuna qədər artırılması gözlənilir. Əlbəttə, bu artıq növbəti dövrün sosial paketinə daxil olan məsələdir. Amma bütövlükdə gördüyünüz kimi Azərbaycan iqtisadiyyatı davamlı, sabit inkişaf edir və bu inkişafın əsas xidmət elədiyi amil, insan amilidir, Azərbaycan vətəndaşıdır.
Təbii ki, bütün bunlar dövlət vətəndaş, lider xalq birliyini daha da möhkəmləndirir və onu monolit qüvvəyə çevirir. Bu isə nəzərdə tutulan gələcək hədəflərin reallaşmasında bazis rolunda çıxış edə bilər. Bura prezidentin güclü siyasi iradəsi, dərinləşən islahatları, alternativsiz sosial siyasəti də əlavə etsək, onda yeni reallıqları aydın təsəvvür etmək olar. Əlbəttə, ölkənin iqtisadi potensialı artdıqca vətəndaşın həyat şəraiti yaxşılaşır, rifahı daha da yüksəlir. Başqa sözlə, artan iqtisadi potensial sosial sahəyə əlavə dinamizm gətirir və 2019-cu ilin dövlət büdcəsində sosial yönümlü xərclərin 35% təşkil etməsi də bu reallığı ortaya qoyur. Beləliklə, dərinləşən islahatlar belə bir gərginlik yaradır ki, qarşıdakı dövr ərzində bu istiqamətdə daha mühüm yeniliklər və ciddi nəticələrin şahidi olacağıq. Sahəddin Hüseynov, Lalə Məmmədova, Həftə. Və təqdim etdiyimiz infografikada da minimum əmək haqqının artım coğrafiyası ilə bağlı kifayət qədər müfəssəl məlumat əldə etmək mümkündür. Beləliklə, prezidentin müvafiq sərəncamı ilə minimum əmək haqqının artımı 40% təşkil edir. Əhalə coğrafiyasına gəlincə, bu sərəncam 950 min nəfərə şamil olunacaq, hansı ki onların 600 min nəfəri dövlət sektoru, 350 min nəfəri qeyri-dövlət sektoru üzrə çalışan vətəndaşlardır. Sujetdə də qeyd olunduğu kimi, Azərbaycanda sosial siyasətin şəcəvi cəhətlərindən biri sosial problemlərin həllinə kompleks və ardıcıl yanaşmadır. Əmək haqları, pensiya və müavinətlərin artırılması, xüsusilə əhalinin həssas təbəqələrinə diqqət və qayğı, məşğulluğun artırılması, özünə məşğulluq kimi effektiv icra mexanizmlərin işə salınması da bunun əyani nümunəsidir. Əlil və şəhid ailələri, Qarabağ müharibəsi iştirakçılarının həyat səviyyəsini yüksəltmək, ölkənin ərazi bütövlüyü uğrunda canlı qurban verən insanların ailələrinin, həmçinin hərbçilərin sosial müdafiəsini gücləndirmək, onları mənzillə təmin etmək də bu istiqamətdə dövlətin israrlı və ardıcıl dəstəyini ortaya qoyur. Yeni sosial paket isə həm də yeni reallıqlar gündəmə gətirir. Sujetdə də qeyd olunduğu kimi, minimum əmək haqqının artımı alıcılıq qabiliyyətli pariteti ilə götürəndə Azərbaycan artıq MDB məkanında ikinci, şərq tərəfdaşlığı ölkələr arasında birinci yerdə, minimum əmək haqqına görə isə Cənubi Qafqaz ölkələr arasında birinci yerdə qərarlaşıb. Rəqəmlərin dili ilə desək, hazırda Azərbaycanda minimum əmək haqqı 147 dollardır. Məsələn, Gürcüstanda bu göstərici 65 dollar ətrafındadır, yəni Azərbaycandan 2,5 dəfə azdır. Müqayisələrdən də Azərbaycan vətəndaşının yüksələn rifah halı aydın görünür. Yeri gəlmişkən, Davos İqtisadi Forumunun hesablamalarına görə ən yaxşı, ən ədalətli gəlirlərin bölgüsü məhz Azərbaycanda həyata keçirilir. Həm minimum əmək haqqının artırılması, həm hərbi, hüquq mühafizə, dövlət orqanlarında və ümumtəhsil peşə məktəblərində maaşların artımı Azərbaycanda sosial ədalətin gücləndirilməsinə, əhali gəlirlər arasında fərqin azaldılmasına gətirib çıxarır. Beləliklə, yüz minlərlə əhalinin həyat şəraitinə birbaşa təsir göstərəcək sosial paketin detalları barədə daha ətraflı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev aydınlıq gətirəcək. Minimum əmək haqqı 250 manata çatdırılması iki dənə çox mühüm amili də özündə gətirdi. Birinci, Azərbaycanda ilk dəfə olaraq minimum əmək haqqı yaşayış minimumuna üstələdi və 40% kimi bir əhəmiyyətli rəqəmlə istələdi. Bu, birbaşa Azərbaycan dövlətinin sosial yönümlü siyasətinin göstəricisidir. Digər tərəfdən isə Azərbaycan minimum əmək haqqının səviyyəsinə görə tək qonşu ölkələrlə yox, MDB ölkələrlə belə müqayisə etdikdə alıcılıq qabiliyyəti indeksi üzrə ikinci yerə qalxdı. Yəni, bunun özü də birbaşa göstəricidir ki, Azərbaycanda sosial siyasət nə dərəcədə önəmli şəkildə üstünlük təşkil edir və minimum əmək haqqının artırılması ilə dövlət böyük vəsait artımına, vəsait ödənişinə gedərək Azərbaycan sosial rifahı gücləndirdi. Ümumilikdə baxanda minimum əmək haqqı cari il ərzində 92%-dən artıq artırıldı və bu istiqamətdə dövlət büdcəsinin xərcləri ikinci islahat çərçivəsində 780 milyon manat, birinci islahat çərçivəsində 400 milyon manat olmaqla illi əsasda 1,2-1,3 milyard manatlıq bir maliyyə tutumu da yarandı. Mən istərdim əmək haqqı ilə bağlı bir məqamı da qeyd edək, sonra pensiyaların artımı məsələsinə keçək. Bu dəfəki paket minimum əmək haqqı artımı ilə yanaşı əlavə olaraq digər kateqoriyadan olan insanların əmək haqqının artırılması ilə də çox əlamətlər oldu. Belə ki, təqribən 400 min insanımız, dövlət sektorunda işləyən 400 min insanımızın da əmək haqqları bu belə deyək, mexanizmdən kənar olaraq da artırıldı.
İlk növbədə hərbçilərimizin əməkləri artırıldı, müəllimlərimizin əməkləri artırıldı, müxtəlif dövlət qulluğunun həm ümumi, həm xüsusi növündə çalışan insanlarımızın əməkləri artırıldı və digər bu səbkidən addımlar atıldı ki, ümumilikdə əmək haqqı sistemində atılan bu addımları biz qiymətləndirsək, görəcəyik ki, 1 milyon 350 min insanımıza birbaşa dəstək verə biləcək bir mexanizmlər təsdiq olundu və bu mexanizmlər çərçivəsində Azərbaycan dövləti 2 milyard manatlıq il üzrə atılmış hər iki addımı birgə biz götürsək, 2 milyard manatlıq bir maliyyə tutumunu öz üzərinə götürdü. Sırf hazırki artımların maliyyə yükünə biz baxdıqda təqribən 800 milyon manat məhz bu dediyim 400 min insanın əməklərinin artırılması istiqamətində dövlətin qəbul etdiyi maliyyə tutumdur. Yəni 1 milyon 350 min insanımızın əməyi artırılır. Onlar üçün bu çərçivədə müəyyən edilmiş illik əmək haqqı fondu olaraq 1.6 milyard manatlıq əmək haqqı fondu müəyyən edilir. Bu sırf ikinci islahatdan biz danışsaq əgər. Əgər birinci islahatdan ikinci islahatı birgə götürsək, sırf əmək haqqı sahəsi üzrə 2 milyard manatlıq bir portfel dövlətimiz tərəfindən məhz vətəndaşların güzarının yaxşılaşdırılması üçün yönəldilir. Mən istərdim əlavə olaraq bizim minimum pensiyaların artırılması məsələsində müzakirə edək. Çünki inanıram ki, vətəndaşlarımızın bir çoxu məhz bu sahədə olan islahatla da bağlı ətraflı məlumat almaq istəyir. Bilirsiniz, bu sahədə də cənab prezident tərəfindən çox önəmli siyasi qərar qəbul edildi, siyasi iradə göstərildi və ilin əvvəlindən etibarən bugünə artıq 72% 72,4% minimum pensiyalarımız artırıldı. 116 manatdan ilk öncə 160 manata, indiki mərhələdə isə 200 manata çatdırılır. Oktyabr ayının 1-dən etibarən bu qərar qüvvəyə minəcəkdir. Bu islahat 660 min insanımızı əhatə edəcəkdir. 660 min pensiyacımızın gəlirləri ciddi şəkildə artacaqdır. Və mən kiçik bir misal bildirmək istərdim. Ən az təminatlı ailəmizi götürsək, əgər yanvarın 1-də vətəndaşımız 116 manat pensiya alırdısa, artıq aprel ayından etibarən 160 manat, oktyabr ayının 1-dən etibarən 200 manat alacaqdır və pensiya sisteminin növbəti indeksasiyası ilə də gələn ildən ən azı 220-230 manata qalxacaqdır. Orta əmək haqqının artımına görə bu barədə mən geniş məlumat verəcəm. Yəni ciddi şəkildə az məbləğdə pensiya alan vətəndaşlarımıza dəstək mexanizmidir. Orta hesabla gələn ilin əvvəllərinə artıq onların artımı 2 dəfəni keçəcək. Yəni bugünkü 72% olaraq görünən rəqəm daha da artacaqdır. Onların sosial təminatı daha da genişlənəcəkdir. Əlavə olaraq pensiya sahəsində bu islahatın tərkib hissəsi olaraq 100 min insanımız xüsusi şərtlərlə pensiya alırdılar. Yəni xüsusi şərtlər dedikdə onlar hərbçilərimiz, dövlət qulluqçularımız və bəzi bu kateqoriyadan insanlar əmək haqqı ilə müəyyən edilən pensiya alırdılar. 94 min insanımızın bugünkü əmək haqqları artımından irəli gələrək pensiyaları da artacaqdır. Orta hesabdan 30% o pensiyalar da artacaqdır. Ona görə də ümumilikdə pensiya sahəsində ikinci islahatımız 750 min insanımıza əhatə edəcək ki, bu da pensiyacılarımızın 60% deməkdir. Əlavə olaraq, pensiya sahəsinin spesifikliyini nəzərə olaraq göstərək ki, bu ilə biz orta əmək haqqı artımını ilin sonuna 15% ətrafında proqnozlaşdırırıq. Düzdür, pesimist ssenaridə 12-13%, orta ssenarimizdə 14-15%. Bu isə o deməkdir ki, əmək pensiyaları da qanunumuza görə növbəti il bütün pensiyalar, yəni 1 milyon 300 min insanın hər biri təqribən orta əmək haqqı artımı qədər indeksasiya olaraq pensiyalarına əlavələr alacaq. Bayaq qayd etdiyim misala bir daha qayıdım. 116 manat 160 olmuşdu. Oktyabrdan 200 manat olacaq. Əgər 15%-li proqnozumuz özünü doğrulsa, növbəti ildən 15%-dən 230 manat qalxacaqdır. Bəli, müsahibədən də göründüyü kimi, bu il ərzində inqilabi xarakterli ikinci sosial islahatlar paketi olduqca çox şaxəli və geniş əhali təbəqələrinə əhatə edir. Hazırda nəzərə tutulan artımın həyata keçirilməsi mexanizmləri üzərində iş gedir. Şübhəsiz ki,
Belə sosial siyasət böyük mali resurslarına əsaslanır. İqtisadi diversifikasiya, qeyri-neft iqtisadiyyatında əhəmiyyətli irəliləyişlər və nəhayət bu ilin keçən dövrünün sosial-iqtisadi göstəricilərinin artan dinamikası da sübut edir ki, Azərbaycan ciddi maliyyə resursları yarada bilib və bu potensial getdikcə möhkəmlənir. Bu təkcə ölkə daxili deyil, eyni zamanda nüfuzlu beynəlxalq maliyyə qurumlarının da gəldiyi qənaətdir. Məsələn, Dünya Bankı Azərbaycan iqtisadiyyatının 2019-cu ildə 3,3%, Beynəlxalq Valyuta Fondu isə 3,4% artacağını proqnozlaşdırır. 2018-ci ildə Azərbaycan iqtisadiyyatına 8 milyard 200 milyon dollar xarici investisiya olmaqla 15 milyard 300 milyon dollar sərmayə yatırılıb. Ümumilikdə isə müstəqillik illərində investisiyaların həcmi 263 milyard dollar olub ki, bunun da 50%-dən çoxu məhz xarici sərmayələrdir. Yaxud ölkənin valyuta ehtiyatları 47 milyard dolları ötüb və s. Məhz bütün bunlar belə bir reallıq ortaya qoyur ki, Azərbaycan güclü iqtisadi potensiala malikdir və bu potensialı vətəndaşlarının güzəranına uğurla transfer edir. Gəlirlər sosial rifaha çevrilir. 1 milyard manatdan çox maliyyə tutumu olan yeni sosial islahatlar paketi də məhz bunun bariz nümunəsi kimi dəyərləndirilməlidir. Beləliklə, 2 milyondan çox insanın güzəranını daha da yaxşılaşdıracaq yeni islahatlar paketinin maliyyə tutumu barədə daha ətraflı Maliyyə Naziri Samir Şərifovun Azərbaycan televiziyasının günün nəbzi proqramına verdiyi ekskluziv müsahibəsindən izləyək. Bu məqsədlər üçün 2018-ci ilin dövlət büdcəsində 500 milyon manatdan artıq vəsait sərf olunmuşdur. 2019-cu ildə bu siyasət davam etdirilmişdir. Bu siyasətin davam etdirilməsi bildiyiniz kimi prezident seçkilərindən sonra cənab prezident bəyan etmişdi ki, sosial sahədə tədbirlər davam etdiriləcək, əməkləri artırılacaq, pensiyaların məbləğləri artırılacaq, sosial müavinətlər artacaq və sosial sahəyə aid olan digər zəruri tədbirlər görüləcəkdir. Və 2019-cu ildə də mart-aprel aylarında ilk o belə deyək sosial tədbirlər paketi bəyan edilmişdi və onun əməli həyata keçirilməsindən başlanılmışdı. Minimum əmək haqqı o zaman 130 manatdan 180 manata deməli, artırılmışdır və bununla yanaşı minimum pensiyanın məbləği də 160 manata çatdırılmışdır. O zaman o 116 manat idi və indeksasiyada nəzərə almaqla təxminən 120 manat civarında idi. 160 manata qədər onun artımı baş vermişdi. Təkcə bu tədbirlərin həyata keçirilməsinə, prezidentin sərəncamlarına əsasən, dövlət büdcəsindən 340 milyon manat vəsait ayrılmışdır. Sırf əmək haqqı ilə bağlı tədbirlərin həyata keçirilməsi. Eyni zamanda nəzərə alınmalıdır ki, bu zaman prezident tərəfindən sosial müavinətlərin əhəmiyyətli dərəcədə artırılmasına dair sərəncamlar imzalanmışdır. Söhbət bütün növ sosial müavinətlər gedir. Həmin müavinətlər bu da hesabla 2 dəfəyə qədər deməli, artırılmışdır. Sosial tədbirlərin çərçivəsində mən bir xüsusi tədbiri də vurgulamaq istərdim. Bu, şəhid ailələrinə ödənilən vəsaitlə bağlıdır. Söhbət dövlət icbari sığortası ilə əxatə olunmamış hərbi qulluqçulardan gedir və bu qanun vaxtı ilə qəbul edilən zamanı, yəni bu növ sığorta mövcud deyil idi, lakin cənab prezident tərəfindən böyük bir humanist addım atılaraq əxatə olunmamış hərbi qulluqçuların deməli həlak olmuş və yaxud itkin düşmüş hərbi qulluqçuların ailələrinə də həmin dövlət icbari sığorta məbləğlərinin ödənilməsinə dair qərar verilmişdi və buna uyğun olaraq Sosial Müdafiəsi Nazirliyi tərəfindən, Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən artıq xeyli müddət ərzində bu ödənişlər həyata keçirilməkdədir. Mən ümumiyyətlə sosial sahədə görülən tədbirləri bir neçə istiqamətə bölmək istərdim. İlk növbədə əmək haqqı sahəsində islahat, bunu belə adlandırardım. Bu islahatın əsas hədəfi
ölkəmizdə minimum əmək haqqının əhəmiyyətli dərəcədə artırılmasına yönəlmişdir və bildiyiniz kimi artıq 18 iyun tarixində imzalanmış sərəncama uyğun olaraq 1 sentyabr tarixindən başlayaraq minimum aylıq deməli əmək haqqı 250 manata bərabər olacaq. O deməkdir ki, il ərzində 92-93%-a yaxın deməli əmək haqqının minimum əmək haqqının artması baş verəcəkdir. Bəli. Artıq sentyabrın 1-dən bu növbəti artımı da hiss edəcəklər. Ümumi olaraq təkcə əmək haqqının artımı ilə bağlı bizim hesablamalarımız da 555 milyon manat bu növbəti, yəni ikinci sosial tədbirlər paketinin maliyyələşdirilməsi, əmək haqqı hissəsinin maliyyələşdirilməsinə yönəldiləcək bir vəsaitdir. Mən qeyd etdiyim kimi 340 milyon manat ilkin paket idi, 555 milyon manat o növbəti paketdir. İlkin paketə gəldikdə ki, mən sosial müavinətlərlə bağlı dedim ki, iki dəfə artırılıb, həmin təkcə bu sosial müavinətlərin artırılması ilə əlaqədar dövlət büdcəsindən 300 milyon manat vəsait ayrılır. Vacib digər bir müavinətin artırılmasına da mən xüsusi diqqət etdirmək istərdim. Bildiyiniz ki, məcburi köçkünlərə ayrılan müavinətin məbləği də 50% artırılmışdı, 40 manatdan 60 manata. Bu tədbirin maliyyələşdirilməsi üçün dövlət büdcəsindən 83 milyon manat vəsait ayrılacaqdır. Ümumiyyətlə, əmək haqqı, mən qeyd etdim ki, birinci istiqamətdir. Əmək haqqı istiqaməti təkcə minimum əmək haqqlarını əhatə etmir. Minimum əmək haqqının artırılması ona görə vacibdir ki, bu səviyyənin artırılması, yəni minimal vəzifə maaş səviyyəsinin artırılması vaid tarif cədvəli ilə maaş alanların hər birinə deməli təsir göstərəcək. Yəni və bu təsir də sözsüz ki müsbət olacaq. Yəni ona görə bu vacibdir. Vaid tarif cədvəli ilə bizdə əhatə olunan dövlət sektorunda çalışanlar kimlərdir? Bunlar ilk növbədə səhiyyə işçiləridir, mədəniyyət işçiləridir. Təhsil işçilərinin bəzi deməli qruplarıdır. Ümumi təhsil məktəblərində və peşə təhsil məktəblərində dərs deyən müəllimlər, bunlar kənardadır. Bildiyiniz kimi, onlar diaqnostik qiymətləndirmə nəticəsində öz maaşlarını müəyyən edirlər. Onlar üçün daha fərdi bir qaydada maaşlar artılıb, 20% tamamilə düz deyirsiniz. Nəyə görə? Çünki bunların maaşları bundan əvvəllər daha əhəmiyyətli dərəcədə artılmışdır diaqnostik qiymətləndirmə nəticəsində. Bu da yenə də xüsusi bir islahat tədbiridir. Ona görə ki, dövlət hesab edir ki, müəllimlərin əmək haqqı, vəzifə maaşları bilavasitə təhsilin keyfiyyətinə müsbət təsir edən bir faktorlardan biridir. Ona görə o çox vacibdir. Eyni zamanda dövlət sektorunun digər sahələrində çalışanların əmək haqqlarına da yenidən baxılıb. Təhsili biz artıq qeyd etdik. Səhiyyə işçiləri, onlar mövcud vaid tarif cədvəli sistemində vəzifə maaşlarını alacaqlar. Lakin növbəti ildən başlayaraq, bildiyiniz kimi icbari tibbi sistemi haqqında sistemin tətbiq edilməsi ilə əlaqədar onların da əmək haqqlarının əlavə artımı gözlənilir. Hərbi qulluqçular, hərbi qulluqçuların əmək haqqlarının artırılması bildiyiniz kimi daima Azərbaycan Respublikası Prezidentinin diqqət mərkəzindədir. Göründüyü kimi artımlarla praktiki olaraq dövlət sektorunda çalışanların hamı bütün dövlət sektorunda çalışan vətəndaşlarımız bunlar bundan əhatə olunur. Şübhəsiz ki, bu maliyyə yüküdür dövlət üçün. Bu yük dövlət büdcəsində öz əksini tapıb, yəni dövlət büdcəsində müəyyən xərclərin deməli təyinatının dəyişdirilməsi hesabına biz bu məsələlərin tam həllinə nail olmuşuq. Ona görə burada əlavə hansı da vəsaitə biz ehtiyac qalmır. Deməli, bəli. Müraciət etməmişik.
Azərbaycanda mövcud makroiqtisadi sabitlik sosial sahədə daha böyük perspektivlərdən xəbər verir. Çünki dövlətin ali məqsədi vətəndaşın rifahının yaxşılaşdırılmasıdır. Güclü iqtisadiyyatı olan bir ölkənin vətəndaşlarının gündəlik yaşayış səviyyəsinin yüksəlməsi, maaşların artması da bunun əyani sübutudur. Prezident İlham Əliyevin müəllimlərin, dövlət qulluqçularının, hüquq mühafizə orqan əməkdaşlarının və hərbi qulluqçuların, digər xüsusi rütbəli şəxslərin maaşlarının artırılması barədə sərəncamları dövlət siyasətinin təməlində məhz insan amilinin, vətəndaşa qayğı hissinin dayandığını göstərir. 100 minlərlə ailə, 2 milyondan çox insanın güzəranı, dolanışığının yaxşılaşmasını şərtləndirən prezident sərəncamları əhali, geniş ictimaiyyət nümayəndələri tərəfindən də böyük minnətdarlıqla qarşılanır. Son aylarda prezidentin sosial sahədə atdığı addımları biz dəm dəstəkləyirik və ona öz təşəkkürümüzü bildiririk ki, bax biz xüsusən ziyalılar, müəllimlər, elm adamları və bütün deməli əhalinin əsasən bu təbəqələri həmişəki kimi yenə də prezident öz minnətdarlığını bildirir və güman edir ki, hələ bundan sonra da yaxşı islahatlar davam edəcəkdir. Qısa zaman kəsildə bu cür sərəncamların verilməsi və göstərişlərin verilməsi əlbəttə Azərbaycan xalqının maddi və mənəvi rifahının daha da yüksəlməsinə və daha da yaxşı təmin olmasına şərait yaracaqdır. Və biz başqa keçmiş müstəqil dövlətlər birliyi ölkələri ilə, respublikaları ilə, yəni keçmiş SSR respublikaları ilə müqayisə etdikdə doğrudan da Azərbaycan çiçəklənir və xalqın maddi və mənəvi rifahının yaxşılaşdırılması haqqında çox böyük tədbirlər görülür. Minimum əmək haqlarının çox ciddi şəkildə qaldırılmasının şahidi olduq. Deməli, 180 manatdan 250 manata qədər qaldırılıbdır. Bu, böyük artımdır. Hətta bir şey qeyd etək ki, uzaq olmayan bir zamanda 180 manata qaldırılmışdı. Və bu, bütün bunlar bizim alimlərin, təhsil işçilərinin, ziyalıların, dövlət qulluqçularının həyat səviyyəsinə deməli, öz təsirini göstərir. Hamımız bilirik ki, müəllimlər Cənab Prezidentin ölkəmizin arxasında gedən böyük bir ziyalı ordusudur. Ona görə də bu ziyalı ordusunun bax belə stimullaşdırılması, əlbəttə ki, bizim həm müəllimlərin, həm ölkəmizin, həm dövlətçiliyimizin hal əhvalına çox müsbət təsir edir. Həyata keçirilən islahatlar Azərbaycan iqtisadiyyatını gücləndirir. Bu ilin ilk aylarında Azərbaycanın ümumi daxili məhsulu xeyli dərəcədə artıbdır və bunun nəticəsində ölkənin maliyyə imkanları, valyuta imkanları artıbdır və təbii olaraq bu artımdan Azərbaycan vətəndaşları da faydalanacaqlar və təbii ki, faydalanırlar. Bundan sonra da mütəmadi olaraq zamanı yetdikcə vəsaitlər, daxil olan vəsaitlər artdıqca Azərbaycan hökuməti və prezidentimiz tərəfindən insanların rifahının yaxşılaşdırılması istiqamətində tədbirlər görüləcək, sərəncamlar imzalanacaq. Dövlətçiliyimiz tarixində ilk dəfə olaraq bir ilin ərzində iki dəfədən çox minimum əmək haqqı artırıldı. Artıq minimum əmək haqqının 250 manata çatdırılması barədə dünən cənab prezidentin sərəncamı olub. Bununla da Azərbaycan minimum əmək haqqının deməli alıcılıq qabiliyyətinə görə MDV məkanında ikinci yerə yüksəlmiş oldu. Bütövlükdə bu sərəncamlar 5 milyondan çox vətəndaşımızın sosial rifahını yaxşılaşdıracaqdır. Reallıq odur ki, Azərbaycan sürətlə inkişaf edir və başlıcası cəmiyyətin hər bir üzvü kiçikdən tutmuş böyüyədək hər kəs bu inkişafdan faydalanır. Bu mənada müstəqil Azərbaycan dövləti dünyanın bir çox aparıcı ölkələri ilə müqayisə oluna bilər. İldən ilə artan sosial yönümlü büdcə, reallaşan inqilabi xarakterli sosial islahatlar paketi də bunu söyləməyə əsas verir. Beləliklə, dövlət daim hər bir vətəndaşının, o cümlədən sağlamlıq imkanları məhdud olan insanların yanındadır. Bu sırada cəmiyyətin ən çox qayğıya ehtiyacı olan təbəqələrinə 1-ci vitse-prezident Mehriban Əliyevanın xüsusi diqqət və qayğısını qeyd etmək yerinə düşər. Heydər Əliyev fonduna prezidentliyindən başlayan bu humanitar missiya Mehriban Əliyevanın 1-ci vitse-prezident postuna təyinatından sonra daha geniş vüsət aldı. Əlbəttə, nəcib missiya Mehriban xanımın mənəviyyatı zəngin dünya görüşü ilə tam vəhdət təşkil edir. Kimsəsiz uşaqlara himayəçiliyi də, fiziki imkanları məhdud uşaqlara nəvazişi də Mehriban Əliyevanın nəcib amalları, yüksək mənəviyyatının məhz örnək olan nümunəsidir. Birinci vitse-prezidentin bu istiqamətdə yorulmaz fəaliyyətinin isə yalnız bir məqsədi var. Bu uşaqlar cəmiyyətə inteqrasiya olunsunlar, sağlam böyüsünlər. Odur ki, Mehriban xanım davamlı olaraq uşaq müəssisələri, reabilitasiya mərkəzlərində olur. Balacılarla şəxsən maraqlanır, isti münasibətini onlardan əsirgəmir.
İyunun 20-sində 1-ci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Abşeron rayonunun Saray qəsəbəsində 2 saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisəsində olması da bir daha qayğıkeşlik nümunəsi kimi diqqət çəkir. Azərbaycanda sosial siyasətin əsas istiqamətlərindən biri də fiziki imkanları məhdud, xüsusilə fiziki cəhətdən qüsurlu uşaqlara hər tərəfli qayğı və həssas münasibətin göstərilməsidir. Yeri gəlmişkən, bugün planetdə təxminən 2 milyarda yaxın insan 50-in doğurduğu problemlərdən əziyyət çəkir. Ancaq başqa ölkələrdən fərqli olaraq, Azərbaycan dövləti 50-in acılarını yaşayan vətəndaşları, uşaqları taleyin ümidinə buraxmır. Onların cəmiyyətə inteqrasiyası istiqamətində nümunə göstərir. İcra olunan proqramlar, reallaşan 20 yaslı layihələr, reabilitasiya tədbirləri də məhz dövlətin bu sahəyə verdiyi önəmin əyani göstəricisidir. Bu il aprelin 15-də Prezident fərmanı ilə həmin uşaqlar üçün aylıq sosial müavinəti məbləğinin əhəmiyyətli şəkildə artırılması, onlara qulluq edənlər üçün Prezidentin aylıq təqaüdünün təsis olunması faktları da təsdiq edir ki, bu istiqamətdə davamlı dövlət siyasəti həyata keçirilir. Fiziki imkanları məhdud uşaqların problemlərinin həlli, onların təhsil və sağlamlıqları, bir sözlə, cəmiyyətə inteqrasiyası prosesinə Heydər Əliyev Fondu xüsusi töhfə verir. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə tikilən çoxsaylı spesifik təhsil ocaqları, səhiyyə müəssisələri, geniş miqyaslı tədbirlər bu qəbildən olan töhfələr sırasındadır. Humanitar fəaliyyətinin əhatə dairəsi isə getdikcə genişlənir və bu cür əlahiddə fəaliyyət cəmiyyət tərəfindən yüksək səviyyədə təqdir olunur. Elə birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın dəstəyi nəticəsində Bakıda xüsusi qayğıya ehtiyacı olan uşaqların dövlət reabilitasiya müəssisəsinin istifadəyə verilməsini görülən tədbirlərin real nəticələrindən biri hesab etmək olar. Bu tip obyektlərin açılışlarında iştirak, yeni il və digər bayramlarda əlil və kimsəsiz uşaqların yanında olmaq, onlarla səmimi görüşlər, fiziki və əqli cəhətdən məhrumiyyətlərə düçar olmuş hər kəsə həssas münasibət, birinci vitse-prezident Mehriban Əliyevanın bu təbəqədən olanlara əsl qayğıkeşlik nümunəsi göstərdiyini nümayiş etdirir. Məhz onun himayəsi ilə xüsusi qayğıya ehtiyacı olan, sağlamlıq imkanları məhdud uşaqların problemləri həll edilir. Bu kateqoriyaya aid uşaqların sağlamlıq və təhsili diqqət mərkəzində saxlanılır. Hazırda 30-dan çox təhsil, 100-dən artıq məktəbə qədər müəssisə xüsusi qayğıya ehtiyacı olan uşaqları əhatə edir. Və ən əsası, Azərbaycanın birinci xanımı həmin məsələlərə davamlı olaraq baş çəkir. Balacalarla şəxsən görüşür, onlara isti münasibətini əsirgəmir. İyunun 20-sində 1-ci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın Abşeron rayonunun Saray qəsəbəsindəki 2 saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisəsində olmaları timsalında deyilənlər bir daha özünü göstərir. Sözü gedən müəssisədə uşaqlara sosial və reabilitasiya yönümlü xidmətlərin göstərilməsi üçün hər cür şərait yaradılıb. Qısa arayış. Saray qəsəbəsində 2 saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət müəssisəsi 2010-cu ildə Heydər Əliyev Fondunun dəstəyi ilə yenidən qurulub. Hazırda burada 5-18 yaş arasında 170-ədək uşaq yaşayır. Onlar əsasən uşaq serebral iflici, autizm, Down sindromu, fiziki və əqli inkişafdan geri qalma, mərkəzi sinir sisteminin zədələnməsi, ensefalopatiya, pares kimi xəstəliklərdən əziyyət çəkirlər. Müəssisədə 12 reabilitasiya otağı fəaliyyət göstərir və onlarda müasir dövrdə prioritet olan yeni reabilitasiya metodları, aktiv terapiya, oyun, ünsiyyət, musiqi, rəqs və digər terapiya növləri və hər bir uşaqla fərdi inkişaf planı əsasında işlər aparılır. Birinci vitse-prezidentin humanitar fəaliyyətinin əsas məqsədi bu tip müəssisələrdə yalnız sağlamlıq imkanları məhdud uşaqların funksional çatışmazlıqlarının aradan qaldırılması deyil, həm də onların bacarıqlarının üzə çıxarılması üçün aparılan reabilitasiya işlərindən biri də yaradıcılıq potensialının inkişafıdır. Sözü gedən müəssisədə uşaqların hazırladığı əl işləri, çəkdikləri rəsimlər, konstruktor oyunları bir sözlə, uşaq fantaziyasının məhsulları bu yaradıcı fəaliyyətin real nəticəsi hesab edilə bilər. Görünən odur ki, Heydər Əliyev Fondu hər zaman uşaqların intellektual inkişafı, sağlam vətəndaş kimi böyümələrinə böyük qayğı ilə yanaşır. Birinci vitse-prezidentin uşaqlara isti münasibəti, səmimi görüşləri, onların sevincini bölüşməsi təbii ki, balacalara ruh verir. Belə təsirli anlara istisnasız olaraq Mehriban Əliyevanın bütün görüşlərində rast gəlmək mümkündür. Görüşlərin birində birinci vitse-prezidentin dediyi fikir sözün əsl mənasında adamı təsirləndirir. Mən çox xoşbəxtəm ki, uşaqların bu sevincini görürəm. Məni bir ana kimi başa düşməlisiniz. Bugün biz adi bir məktəbə getsək, buradakı kimi istedadlı uşaqlar görməliyik. Məhz Mehriban Əliyevanın simasında cəmiyyət Azərbaycanlı qadın,
ananın uşaqlara xüsusən əqli və fiziki cəhətdən qüsurlu, kimsəsiz uşaqlara necə mərhəmətlə yanaşdığının şahidi olur və yüksək qiymətləndirir. Sosial xidmət müəssisəsinin sakinlərinin əhvalı, onların müalicəsinin müsbət nəticələri ilə birinci xanımın şəxsə maraqlanması da göstərir ki, o, əlil uşaqlara ali insani dəyərlərlə yanaşır. Məhsənin sakinlərinin biri Xəyalə Hüseynovanın Mihriban Əliyevə ilə söhbət zamanı Azərbaycan və İngilis dillərində əlillik qüsur deyil və yaşamaq, yaratmaq üçün məhdudiyyət ola bilməz ifadəsi əslində uşaqlarda gələcəyə nikbin baxışı, bu dəyərlərin bu qayğının real nəticəsidir. Başqa bir məqam, birinci vitse-prezident balacaları əzizləyir, onlarla birlikdə kitab oxuyur, şəkilləri müzakirə edir ki, uşaqlar özlərini sərbəst hiss etsinlər, bacarıqlarını nümayiş etdirsinlər. Beləliklə, ağır talih yaşayan bu uşaqlar bir daha əmin olurlar ki, Azərbaycan dövləti, Prezident İlham Əliyev, birinci xanım Mihriban Əliyeva humanist və xeyirxahlıq missiyası ilə hər zaman onların yanındadır. Bu missiya isə onların nikbin gələcəyi inamlarını daha da artırır. Sahədin Hüseynov, Mirban Əfəndiyeva, Həftə. İyunun 19-da isə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Bakının Şüvalan qəsəbəsində sağlamlıq imkanları məhdud, valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 4 nömrəli Respublika xüsusi internat məktəbində və Nizami rayonunda sağlamlıq imkanları məhdud uşaqlar üçün 3 nömrəli Respublika xüsusi internat məktəbində olub. Şüvalan qəsəbəsindəki sağlamlıq imkanları məhdud. Valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 4 nömrəli Respublika xüsusi internat məktəbinə gələn Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva burada uşaqlarla görüşdü. Onlar üçün yaradılan şəraitlə tanış oldu. 1976-cı ildən fəaliyyət göstərən internat məktəbi 2015-ci ildə Heydər Əliyev Fondunun Uşaq Evləri və İnternat Məktəblərinin İnkişafı proqramı çərçivəsində yenidən qurulub. Hazırda burada 100-dən çox uşaq müalicə alır. Məktəbin nəzdində məktəbə qədər uşaq üçün nəzərdə tutulan rehabilitasiya inkişaf mərkəzi var. Leyla Əliyeva məhsədəki uşaqlarla söhbət etdi. Onların əl işlərini baxdı. Fəaliyyət göstərən dərnəklərlə maraqlandı. İnternat məktəbinin sakinləri Heydər Əliyev Fondunun vitse-prezidentinə öz bacarıqlarını nümayiş etdirdilər. Müəssisəyə Heydər Əliyev Fondunun hədiyyələri təqdim edildi. Leyla Əliyeva Nizami rayonunda sağlamlıq imkanları məhdud uşaqlar üçün 3 nömrəli Respublika xüsusi internat məktəbində də oldu. 1960-cı illərin əvvəllərindən fəaliyyət göstərən internat məktəbi eşitmə qüsurlu uşaqlar üçün nəzərdə tutulub. Buradakı 649 uşaqdan 226-sı müəssisədə yaşayır. Azərbaycan və Rus bölmələrinin olduğu internat məktəbində 87 sinif var. Artıq 4 ildir ki, müəssisədə implant siniflərdə fəaliyyət göstərir. Həmin siniflərdəki uşaqlara implant əməliyyatından sonra xüsusi proqram üzrə dərs keçirilir. Təhsil müəssisəsində uşaqlar öz istəklərinə uyğun olaraq rəsim, toxuculuq, muncuqla iş, xalçaçılıq, idman dərnəklərində məşğul ola bilirlər. İnternat məktəbinin məzunları arasında idmançılar, rəssamlar var. Bu müəssisədə Heydər Əliyev Fondunun hədiyyələri təqdim edildi. Bəli, Azərbaycanın sosial dövlət modeli dünyanın müxtəlif iqtisadi və siyasi platformalarında nümunə kimi göstərilir. Son bir ilin reallıqları, ölkəmizin təşəbbüsü və iştirakı ilə gerçələşən transmilli layihələr isə bu tendensiyanı daha da gücləndirir. Stat, enerji resursları və gəlirlərindən düzgün istifadə sayəsində biz infrastruktura, sosial infrastruktura böyük həcmdə investisiya yatırmağa, əhalinin yaşayış səviyyəsini qaldırmağa nail olmuşuq. Statın sonu. Əlbəttə, qlobal xarakterli layihələr, qarşılıqlı investisiyalar, sərmayə qoyuluşları ilə şərtlənir. Təbii ki, bu da yeni-yeni infrastruktur, müasir texnologiyalar, iş yerləri, bir sözlə, insanların rifahına mühüm fayda verir. Digər tərəfdən, regional və qlobal mənada sülh və təhlükəsizliyin möhkəmləndirilməsində əhəmiyyətli rol oynayır. Eyni zamanda ölkələri və xalqları yaxınlaşdırır. Azərbaycan gerçələşdirdiyi layihələri ilə bu baxımdan nəinki regionda, artıq dünyada nümunə kimi qəbul olunur. Regionun mərkəzi dövlətlərindən birinə çevrilir. Belə layihələrdən biri də heç şübhəsiz ki, qitələri birləşdirən Cənub Qaz Dəhlizidir.
Qarşılıqlı etimad və yüksək səviyyəli dövlətlərarası münasibətlər nəticəsi olaraq bugün həmin enerji dəhlizinin 3 segmenti fəaliyyət göstərir və ötən həftə Şahdəniz qazı artıq Avropa sərhədlərinə çatdı. Süjet izləyək. Ötən əsrdə dünya neft-qaz sənayesində özünə məxsus yeri olan Azərbaycan bugün beynəlxalq enerji bazarında yeni tarix yazır. Qlobal əhəmiyyət daşıyan Cənub qaz dəhlizi kimi layihənin yaratdığı yeni reallıqlar da belə düşünməyə əsas verir. Güclü siyasi iradə, mövcud potensial, eyni zamanda zəngin təbii resurslar fonunda xəyaldan həqiqətə çevrilən yeni enerji dəhlizi Azərbaycanın praqmatik enerji diplomatiyasının rasionallığı və uğuru kimi qiymətləndirilməlidir. Çünki hazırda dünyada hökm sürən mürəkkəb geo-iqtisadi və geosiyasi şəraitdə maraqları uzlaşdırmaq çox böyük uzaqgörənlik və müdriklik tələb edir. Prezident İlham Əliyevin liderliyi ilə Cənub qaz dəhlizi layihəsi kimi qlobal təşəbbüsü və onun gerçəklikləri bu uzaqgörən siyasətin məntiqi nəticəsidir. Cənub qaz dəhlizi enerji şaxələndirilməsi layihəsidir. Enerji resurslarının şaxələndirilməsi istehsalçı, istehlakçı və tranzit ölkələr üçün çox vacibdir və hesab edirəm ki, biz burada yaxşı balans tapa bilmişik. Yəni, istehsalçı olan Azərbaycan və istehlakçı tranzit dövlətlər arasında. Maraqların balansı bu layihənin uğurunu şərtləndirir, çünki biz bir-birimizin ehtiyac və narahatlıqlarını anlamağa çalışırıq. Çalışmışıq ki, bir-birimizi dəstəkləyək və zənnimcə, bu işdə uğurlu olmuşuq. Göründüyü kimi, Azərbaycan enerji amilini siyasi alət deyil, iqtisadi hadisə kimi dəyərləndirir. Ona görə də bu strategiya ayrıcı deyil, birləşdirici missiya yerinə yetirir, region ölkələri və xalqlarının rifahına ciddi töhfə verir. Qitələri birləşdirən Cənub qaz dəhlizi layihəsində 7 ölkə, dünyanın 11 aparıcı şirkətinin vahid komanda kimi çıxış etməsi bunun əyani sübutudur. Qeyd edək ki, layihənin 3 segmenti artıq başa çatıb, sonuncu segmentin tikintisi isə sürətlə davam edir. İyunun 15-də Şahdəniz qazı artıq Avropa sərhədinə çatdırılıb. Buna qədərsə, Şahdəniz qazı Gürcüstana, daha sonra 2018-ci il iyunun 30-da TANAP-la Türkiyəyə ilk kommersiya qazının tədarükünə başlanılıb. Layihənin 4-cü segmenti Trans-Adriatik boru kəmərinin inşası da sürətlə davam edir və artıq işlərin 87%-i başa çatıb. Beləliklə, bu segment də tamamlandıqdan sonra Xəzər qazının 2020-ci ildə Avropa bazarlarına çatdırılacağı gözlənilir. Cənub qaz dəhlizinin parametrlərinə gəlincə, bu mega layihə hər il 16, sonrakı mərhələdə 23, 2026-cı ildə isə 31 milyard kubmetr qazın nəqlinə hesablanıb. TANAP Türkiyənin Gürcüstanla sərhədindən başlayır və Yunanistan sərhədində Ədirnənin İpsala rayonunda Trans-Adriatik boru kəmərinə, yəni TAP-a birləşdirilməlidir. İlkin mərhələdə 16 milyardlıq kubmetr həcminin 6 milyard kubmetri Türkiyədə istifadə olunacaq, 10 milyard kubmetri isə Avropaya nəql ediləcək. Bu isə o deməkdir ki, Azərbaycan qazının Avropaya nəqlinin başlanması hazırda ölkəmizin ixrac etdiyi ümumi qaz resursunun 2 qat artırılmasına imkan verəcək. Avropanın təbii qaza tələbatı isə getdikcə artmaqdadır. Məsələn, son 3 il ərzində bu tələbat hər il üzrə 13-15% artıb, hasilat isə əksinə 12% azalıb. Mövcud təklif idxal hesabına Norveç, Rusiya, Əlcəzair və Nigeriyadan təmin olunur. Ona görə də alternativ mənbələr bugün Avropa üçün xüsusi aktuallıq kəsb edir. Başqa bir problem Avropanın şərqindən qərbinə şist qazın çatdırılması üçün infrastruktur yaradılmasından ibarətdir. Ekspertlərin fikrincə, bunun üçün 500 milyard dollardan çox vəsait tələb olunacaq. Bu da kommersiya cəhətdən sərfəli deyil. Nəzərə alsaq ki, ən müxtəlif hesablamalara görə Avropa qitəsinin illik 500 milyard kubmetr, Şərqi Avropanın isə 220 milyard kubmetr təbii qaza tələbatı var, onda Cənub qaz dəhlizinin bu regionun enerji xəritəsindəki yeri və rolunu aydın görmək olar. Sözü gedən kəmər üçün yeganə resurs mənbəyi hələlik Şahdəniz olsa da bu son deyil. Stat. Azərbaycanın təsdiq edilmiş qaz ehtiyatları 2,6 trilyon kubmetrdir. Əlbəttə ki, Şahdəniz Azərbaycanın əsas qaz yatağıdır. Lakin eyni zamanda hazırda istismar prosesində olan digər yataqlar da var. Statın sonu. Hazırda Xəzərin Azərbaycan sektorunda yeni yataqlar, Abşeron yatağı işlənilir və yaxın gələcəkdə burada qaz hasilatı gözlənilir. Eyni zamanda Ümid və Babək yataqlarından böyük gözləntilər var. Beynəlxalq əməkdaşlığa cəlb olunacaq Qarabağ, Danulduzu və Əşrəfi yataqlarını da bura əlavə etsək, Respublikamızın sahib olduğu zəngin resurslar barədə aydın təsəvvür yaranır. Şübhəsiz, bu da yeni imkanlar və yeni perspektivlər deməkdir. Enerji əməkdaşlığı layihələri öz növbəsində digər sahələrdə də əlaqələrin dərinləşməsinə güclü təkan verir, yeni əməkdaşlıq modellərinin meydana gəlməsini stimullaşdırır.
Bugün Azərbaycan Avrasiyanın nəqliyyat mərkəzinə çevrildi. Şərq, qərb, şimal, cənub nəqliyyat dəhlizləri bizim ölkəmizin ərazisindən keçir. Biz müasir nəqliyyat infrastrukturuna böyük həcmdə investisiya yatırmışıq. Bakı şəhər limanı, Avropa ilə Asiyanı birləşdirən Bakı-Tbilisi-Qars dəmir yolu, magistral yollar, Xəzər dəniz gəmiçiliyi, hava limanları, bütün bunlar bizim neft və qaz satışından əldə etdiyimiz gəlirlər sayəsində mümkün olub. Beləliklə, biz gəlirləri əlavə gəlir gətirəcək və ümumi işə xidmət edəcək sektorlara yönətmişik. Çünki nəqliyyat layihələri, eləcə də enerji layihələri ölkələri birləşdirir. Azərbaycan indiyədək Azəri Çıraq Günəşli yatağının birgə işlənməsindən 140 milyard dollara yaxın gəlir əldə edib, qarşıdakı müddətdə təxminən bir o qədər də gəlir gözlənilir. Hesablamalara görə Şah Dəniz və Cənubi Qafqaz layihəsi Azərbaycana təxminən 150 milyard dollarlıq gəlir vəd edir. Həmin layihələr ölkəmizin iqtisadi qüdrətinin daha da möhkəmlənməsi, büdcə gəlirlərinin artımına çox ciddi təsir göstərəcək. Sahəddin Hüseynov, Lalə Məmmədova, Həftə. Neft gəlirlərinin qeyri-neft sektoruna uğurla transformasiya edilməsi post-neft iqtisadi dövründə özünü xüsusilə qabarıq şəkildə göstərməkdədir. Belə ki, ümumdaxili məhsulda qeyri-neft sektorunun çəkisi getdikcə artır. Aqrar sektor, o cümlədən qeyri-neft sənayesində ciddi artım templəri müşahidə edilir. Stat, biz son 16 ildə iqtisadi inkişafa nail olduq və bir çox iqtisadi məsələlər öz həllini tapdı. Ölkəmizə böyük həcmdə sərmayə gətirildi. Qoyulan 260 milyard dollardan çox vəsait bu gün ölkəmizin, xalqımızın inkişafına xidmət göstərir. Həm neft, həm də qeyri-neft sektoruna qoyulan vəsait ölkəmizin iqtisadi potensialını böyük dərəcədə gücləndirə bilmişdir. Statın sonu. Yeri gəlmişkən, qeyri-neft sektoruna investisiya qoyuluşları da əvvəlki illərlə müqayisədə kifayət qədər böyük həcm təşkil edir. Göründüyü kimi, Azərbaycan iqtisadiyyatı çox şaxəli istiqamətlərdə yüksələn xətlə inkişaf edir. Elə bu ilin birinci rübrün sosial iqtisadi göstəricilərinə yenidən nəzər salsaq, bunun şahidi olaraq. Belə ki, 2019-cu ilin birinci rübündə ötən ilin müvafiq dövrü ilə müqayisədə ümumdaxili məhsul 3% artıb. Qeyri-neft sektorunda sənaye istehsalında artım 15,6% təşkil edib. Ölkə iqtisadiyyatına 2,8 milyard dollar sərmayə qoyuluşları da qarşıdakı daha böyük perspektivlərdən xəbər verir. Xüsusilə nəzərə alsaq ki, hazırda ölkə iqtisadiyyatında dinamik inkişaf templəri getdikcə artır və qeyri-neft sektoru daha böyük sürət götürür, bu ölkənin ixal-ixrac portfelində də özünü aydın şəkildə ifadə edir. Nəticədə ixal və ixrac arasında müsbət saldo əhəmiyyətli dərəcədə məhz ixracın xeyrinə dəyişməkdədir. Prezident yanında İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ölkənin ixrac potensialı ilə bağlı son hesabatında da bunu aydın şəkildə görmək olar. Təqdim etdiyimiz növbəti süjetdə bütün bunlar barədə ətraflı məlumat veriləcək. İqtisadi şaxələndirmənin nəticəsi olaraq qeyri-neft sektoru üstün artım tempinə malikdir. Hazırda bu sektorun ümumi daxili məhsuldakı çəkisinin artırılması, regionların davamlı inkişafı, yerlərdə yeni istehsal müəssisələrinin açılması, əhalinin sosial rifahının gücləndirilməsi istiqamətində artıcıl addımlar atılır. İqtisadiyyatın liberallaşdırılması, investisiyaların qeyri-neft sektoruna, xüsusən də regionların inkişafına yönəldilməsi, ölkədə əlverişli sahibkarlıq və biznes mühitinin formalaşdırılması beynəlxalq maliyyə qurumlarının hesabatlarında da müsbət indikatorlar kimi qeyd olunur. Heç də təsadüfi deyil ki, Dünya Bankının Doing Business 2019 hesabatında biznes mühitinin səviyyəsinə görə Azərbaycan 25-ci yerdədir və 10 ən islahatçı ölkə arasında qərarlaşıb. Azərbaycanda aparılan iqtisadi islahatlar təbii olaraq istehsalın həcmini artırır. Bildiyiniz kimi 2019-cu il həm də sürətli iqtisadi artım ili kimi əvvəlcədən də elan olmuşdu və bu ilin artıq həm birinci rübünün, həm də ilk 5 ayının nəticələri istehsalda, ümumdaxili məhsulda, ixracda və iqtisadiyyatın limanlarki bütün sahələrində sürətli iqtisadi artımın nəticələrini biz görə bilirik. Təbii ki, sürətli iqtisadi artım eyni zamanda ixracın da həcmini artırır. Çünki bildiyiniz kimi ixracın həcminin artması, xüsusilə qeyri-neft sektoru ixracın həcminin artması Azərbaycan iqtisadiyyatı qarşılandıran çox mühüm bir məqsəddir və bu məqsədə biz nail olmaqla iqtisadiyyatımızı daha dayanıqlı, eyni zamanda daha sabit inkişaf həddinə gətirib çatırıq.
çatdıra bilirik. Bu cəhətdən bir rəqəmlərə fikir versək, keçən bu dövr ərzində, yəni 5 ay ərzində baxsaq, bizim qeyri-neft sektorunda ixracımız həcmi təxminən 18%-ə qədər artmışdır. Azərbaycan dövləti qeyri-neft məhsullarının ixracının stimullaşdırılması, ənənəvi və yeni bazarlara çıxış imkanlarının artırılması bu sahədə əlverişli şəraitin daha da genişləndirilməsi məqsədi ilə mühüm tədbirlər həyata keçirir. Prezident İlham Əliyevin bu istiqamətdə qəbul etdiyi qərarlar sahibkarlığın daha da inkişafına və xarici investisiyaların cəlb edilməsinə, qeyri-neft ixracının artırılmasına gətirib çıxarıb. Hazırki dövrdə dövlət tərəfindən konkret layihələrə yönəldilən infrastruktur dəstəyi yerli istehsalın daha sürətli artımına öz töhfəsini verir. Qeyri-neft məhsulları ixracının təşviqi sənədinin sahibkarlara təqdim edilməsi onların bu sahəyə marağı daha da artırıb. Milli iqtisadiyyatın inkişafı üzrə strateji yol xəritəsində hədəf indikatorlardan biri kimi adam başına düşən qeyri-neft ixracının 2025-ci ildə ən azı 450 Amerika Birləşmiş Ştatları dollarına çatdırılması müəyyənləşdirilib. Nəticədə qeyri-neft sektorunda ixrac artmaqdadır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin cari ilin yanvar-mart ayı üzrə qeyri-neft sektoru üzrə ixraca dair hesabatı da bunu təsdiqləyir. 2019-cu ilin birinci rübündə ixrac 4,5 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Bu rəqəm ötən ilin müvafiq dövrünə nisbətən 1,1 milyard Amerika Birləşmiş Ştatları dolları və ya 34% çox olub. Qeyri-neft sənayesi sahəsində istehsal olunmuş 1,4 milyard manat məhsulun 267 milyon manatı ixracın payına düşüb. 2166 adda məhsul xarici bazarlara çıxarılıb. Xarici ticarət fəaliyyəti ilə məşğul olan sahibkarların sayı 74% artaraq 18,4 minə çatıb. Bugün Azərbaycan məhsullarının ixrac coğrafiyasının genişləndirilməsi məqsədi ilə intensiv tədbirlər həyata keçirilir və xarici ölkələrə ardıcıl olaraq ixrac missiyaları təşkil edilir. İxrac məlumat bazasının formalaşdırılması da bu istiqamətdə görülən işlərdəndir. Azexport portalı artıq dünya miqyasında özünü tanıtıra bilib. 2019-cu ilin birinci rübündə portala 178,4 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində ixrac sifarişi daxil olub. Qeyri-neft ixracının stimullaşdırılması, Made in Azərbaycan brendinin təşviqi məqsədi ilə indiyədək xarici ölkələrə 29 ixrac missiyası təşkil edilib. Bu il isə daha 4 ölkəyə 5 ixrac missiyası təşkil olunub. Cari ilin ilk aylarından Çin, Polşa, Latviya və Qətər, iyun və iyul aylarında isə İsveçrənin Sürix və Bern şəhərləri, eləcə də Rusiyanın Yekaterinburq şəhəri ixrac missiyalarının göndəriləcəyi əsas məntəqələr olacaq. Ümumiyyətlə isə Azərbaycan məhsulları indiyədək 24 beynəlxalq sərgidə nümayiş olunub. Bu tədbirlər çərçivəsində milli məhsulların ixracına dair razılaşmalar əldə edilib, müqavilələr imzalanıb. Made in Azərbaycan brendinin təşviqi məqsədi ilə xarici ölkələrdə Azərbaycan ticarət və şərab evləri yaradılır. 2017-ci ildə Belarusda, 2018-ci ildə Ukrayna, Latviya, Polşa və Çində, bu ilin yanvarında isə Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində Azərbaycan ticarət evləri açılıb. Bu evlərin hər birində müxtəlif növ məhsulların daimi sərgisi, Çinin Urumçi və Şanxay şəhərlərində Azərbaycan şərab evləri fəaliyyət göstərir. 2019-cu ilin ilk 5 ayının yekunları göstərir ki, Azərbaycan qeyri-neft ixracında, eyni zamanda qeyri-neft istehsalında artım qeyd olunub. Əvvəla 2019-cu ilin ilk 5 ayında Azərbaycan qeyri-neft ixracatı 17,18% artıb. Nəzərə alsaq ki, 2017 və 2018-ci illərdə qeyri-neft ixracı 36,5% artmışdı və nəticə itibarilə qeyri-neft ixracatı artım tempi 2019-cu ildə davam edir. Eyni zamanda qeyri-neft istehsalında artım tempi 2019-cu ilin ilk 5 ayında da müşahidə olunub, belə ki, məsələn dövrdə Azərbaycanın qeyri-neft sektorunda 15,5% çox artım qeyd olunub. Praktik olaraq qeyri-neft sektorundakı artım həm də ümumi daxil məhsuldakı artımı şərtləndirən əsas səbəblərdən biridir və bu əslində ondan xəbər verir ki, 2019-cu ildəki artım daha çox qeyri-neft sektoru üzərində formalaşıb və qeyri-neft sektorunda müşahidə edilən artım Azərbaycan iqtisadiyyatındakı artım tempini müəyyənləşdirir ki, bu da təbii ki, iqtisadiyyatın neftdən asılı nardan qaldırması istiqamətində mərhələli həyata keçirilən tədbirlərin nəticəsi və eyni zamanda təbii ki, iqtisadiyyatın şahələnməsi ilə bağladılan atımların nəticəsi kimi qiymətləndirilir. Beləliklə, iqtisadiyyatın şaxələndirilməsi, ərzaq təhlükəsizliyinin möhkəmləndirilməsi və digər strateji vəzifələrin həllində özəl sektorun həll edici rolu artır. Son illərdə sənaye parkları və zonalarının, aqroparkların yaradılması, inzibati prosedurların sadələşdirilməsi, dövlət xidmətlərinin göstərilməsində şəffaflığın təmini, habelə asan xidmət mərkəzləri, sahibkarlığa kömək milli fondu, agrolizing, Asproma, Azərbaycan investisiya şirkəti və digər təşkilatlar vasitəsilə sahibkarlığa böyük dəstək verilir. Aparılan məqsədyönlü tədbirlər sayəsində ixrac yönümlü müəssisələrin sayı da artır. Nəticədə Azərbaycan brendli məhsullar dünya bazarlarında öz layiqli yerini almaqdadır. Elnur Hacıalıyev, Səidə Şəfiyeva, Həftər.
Ayrı-seçkilik, ksenofobiya və ekstremizmin bütün formalarına qarşı birgə mübarizə aparılmalı. Səylər birləşdirilməli, dinlər, mədəniyyətlər arasında diyaloq gücləndirilməli, mədəni müxtəliflik birgə yaşayış normasına çevrilməli, tolerant və multikulturalizmə alternativi olmayan proses kimi baxılmalıdır. Bütün bunlar Azərbaycanın dünyaya təklif etdiyi bəşəri çağırış, həm də özünün həyat tərzinə uyğun təklif etdiyi nümunədir. Stat. Bizim tariximiz mədəni müxtəliflik tarixidir və bugün həmin tarixi irs əsasında Azərbaycan dünyaya mədəniyyətlər arası diyaloqun ölkələri yaxınlaşdırmağın, müxtəlif mədəniyyət və sivilizasiya nümayəndələri arasında yeni körpülərin qurulmasının yeganə yol olduğunu nümayiş etdirir. Statın sonu. Əlbəttə, bütün bunlar narahat planetimizdə dünyanın müasir siyasi sistemində Azərbaycanın yeri və rolunun nə qədər önəmli olduğunu bir daha nümayiş etdirir. Prezident İlham Əliyevin elan etdiyi bəşəri çağırışlar platformasının getdikcə daha geniş coğrafiyanı əhatə etməsi və yola salmağa hazırlaşdığımız həftə Viyanada dinlər arası və sivilizasiyalar arası əməkdaşlıqdan bəşəri həmrəyliyə mövzusunda keçirilən beynəlxalq konfrans da bunun əyani təsdiqidir. Ətraflı Avstriyaya əzam olan əməkdaşımız Rüfət Həmzəyevin video materialında. Avstriya Prezident İlham Əliyevin təşəbbüsü ilə bəşəri həmrəyliyə çağırış edildiyi növbəti ünvandır. Viyana platformasında dünyanın 30-dan artıq ölkəsini təmsil edən 300-ə yaxın dövlət, elm və din xadimi, həmçinin 5 beynəlxalq və 16 qeyri-hökumət təşkilatının rəhbəri, dini konfessiyaların nümayəndələri toplaşdı. Justitia Regnorum Fundamentum, yəni idarə etmənin əsası ədalətdir. Konfransın keçirildiyi Hofburg sarayının girişində məhz bu ifadə əksini tapır. Hansı ki, Avropada son dövrlər baş verən gərginliklərə nəzər saldıqda bu ifadənin yenə də necə xüsusi aktuallıq kəsb etdiyi nəzərə çarpır. Sülh halında birgə yaşayışın yeni modelini isə Azərbaycan təklif eləyir və bu modelin də fəlsəfəsinin qayəsini məhz cəmiyyətin bütün üzvlərinə ədalətli yanaşma təşkil edir. Viyana konferansı Finlandiya, Türkiyə, İran, Rusiya, İspanya, Almanya və digər ölkələrdə keçirilən və Azərbaycanın multikulturalizm modelini təbliğ edən tədbirlərin davamıdır. Tədbiri açan Cenevre İnsan Haqları və Qlobal Diyaloq Mərkəzinin icraçı direktoru İdris Cəzairi müxtəlif məsələlərin vahid məkanda müzakirəsi və çıxış yolunun axtarılmasını yüksək edir. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Şöbə müdiri Əli Həsənov Prezident İlham Əliyevin konferans iştirakçılarını ünvanladığı məktubu səsləndirdi. Müraciətdə deyilir: Dünyada sülh, dinç birgə yaşayış, humanizm dəyərlərinin təbliği və təşviqi günümüzün vacib məsələlərindəndir. Müasir dövrün çağırışları bəşəriyyət qarşısında ciddi vəzifələr qoyur. Bu tədbirin birgə keçirilməsi eyni zamanda Azərbaycan-Avstriya əlaqələrinin, ölkələrimiz və xalqlarımız arasındakı dostluq və əməkdaşlıq münasibətlərinin bariz nümunəsidir. Statın sonu. BMT baş katibinin müavinləri Miguel Maratinos və Raşid Xalikov Azərbaycanın tolerantlıq dəyərlərini dünyada təbliğ etməkdə liderliyə yüksəldiyini vurğuladılar. Biz ümidvarıq ki, bu ölkələrin dini və siyasi liderlərinin səyləri nəticəsində dinlərarası və mədəniyyətlərarası diyaloqun genişləndirilməsi mümkün olacaq. Azərbaycan öz üzərinə böyük missiya götürür. Biz planetimizin qorunması naminə bu tip tədbirlərin keçirilməsinə böyük ehtiyac duyuruq. Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə sülhün sabitliyin qorunması naminə səyləri artırmaq, insan qırğını, maddi və qeyri-maddi mədəni irsin məhvi, terrorizm təzahürlərinin aradan qaldırılması işində birgə əməkdaşlığın zəruriliyini qeyd etdi. Regionda və dünyada sülhə təhdid olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinin vacibliyini vurğuladı. Bərabərliyi qorumaq üçün əlbəttə ki, din xadimlərin çox boyuna çox böyük işlər düşür. Biz bunu eləməliyik. Amma bunu təklikdə deyil, ictimai xadimlərinlə, elm xadimlərinlə, ən mühümü siyasi xadimlərinlə bərabər bunu görməliyik. Prezident Həzrətlərinin tövsiyəsi bizim üçün böyük önəmlidir. Azərbaycanda inkişaf edən məzhəblər, dinlər arasında qardaşlıq, dostluq münasibətləri və bu Azərbaycanın və dövlətin bir tərkib hissəsidir. Yəni, siyasətinin tərkib hissəsidir və bu Azərbaycan çərçivəsinə sığmayaraq bu günləri Avstriyaya qədər gəlib çıxıb. Bu, Azərbaycanla bərabər Avropa, Rusiya və yaxın şərq ölkələrinin cəmiyyətinə çox ciddi mesajdır. Sübut edir ki, dövlət, cəmiyyət nümayəndələri bir yerə toplaşıb müzakirələr apara bilərlər. Azərbaycan təkcə Qafqazda deyil, ümumilikdə dünyada bu sahədə ciddi aktordur. Son illər aparılan işlər dediyimizi sübut edir. 4 plenar iclasdan ibarət Viyana konferansında terrorizm, ekstremizm, separatizm və ksenofobiya dinləri arası əməkdaşlığa təhdid kimi, gənclərin maarifləndirilməsində, mədəni və mənəvi irsin qorunmasında, sivilizasiyalar arası və dinlər arası əməkdaşlığın rolu və digər mövzular müzakirə olundu,
Bəşəri Çağırış filmi nümayiş etdirildi. Bugün bir yerə yığışıb multipolar dünyada monolit cəmiyyət qurmağa müzakirə etmək heç vaxt olmadığı qədər vacibdir. Bir yerdə olmaq, bir-birini dinləmək, bir-birinə təbəssüm etmək həyati əhəmiyyətlidir. Sonda bəyannama qəbul edildi. Həmçinin Azərbaycan və Avstriya prezidentlərinin ünvanına iştirakçılar adından təşəkkür məktubu oxundu. Keçirilən konferanslar bir daha sübut edir ki, bəşəri həmrəyliyə nail olmaq üçün ən effektiv üsul dialoqdur. Rüfət Həmzəyev, Oktay Qasımov, Viyana, Avstriya. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Vaşinqton görüşü Dağlıq Qarabağ münaqişəsinin həlli ətrafında müzakirələrin davam etdirilməsi üçün müəyyən perspektivlər açsa da, qarşı tərəfin təmas xəttində törətdiyi son təxribatlar hərbi eskalasiya təhlükəsinin aradan qalxmadığını göstərir. İşğal altında olan ərazilərdə güya 10 min hərbçinin iştirakı ilə təlimlərin keçirilməsi, Ermənistan başnazirinin müharibə ritorikası və buna paralel olaraq separatçı rejimin rəhbərlərinə ünvanlanan xəyanət ittihamları həqiqətən də cəbhə zonasında atəşkəsin hər an pozula biləcəyindən xəbər verir. Nazirlərin Amerika görüşünün nəticələri ilə bağlı bəyanat verən həmsədirlər öz narahatlıqlarını bir daha ifadə etdilər. Görüş barədə açıqlama verən Azərbaycanın Xarici İşlər Nazirliyi isə bu kimi danışıqların müsbət səciyyə daşıdığını və gələcək dialoq üçün imkanlar yarada biləcəyini bəyan edir. Əlbəttə, bugün İrəvanda yaşananlara diqqət yetirsək, Paşinyan-Tanayan tandeminin militarist davranışlarının kökündə hansı məqsədin dayandığını müəyyən etmək elə də çətin deyil. Amma hər halda düşmən tərəf indiki siyasi, iqtisadi böhran reallığında hərbi əməliyyatlara cəhdin ona aprel döyüşlərindən də ağır aqibət yaşadacağının fərqinə varmalıdır. ATƏT-in Minsk qrupunun həmsədirləri, Rusiya və Fransanın ardınca Amerika Birləşmiş Ştatları da Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə danışıqlar prosesində aktiv iştirak etmək qərarına gəldi. İyunun 20-sində Vaşinqtonda həmsədirlərin iştirakı ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin bir araya gəlməsi. Görüşdən öncə isə Elmar Məmmədyarov və Zöhrab Natsakanyanın Birləşmiş Ştatların rəsmi şəxsləri ilə keçirdiyi ikitərəfli görüşlər, Amerika Birləşmiş Ştatları prezidentinin təhlükəsizlik məsələləri üzrə köməkçisi John Boltonun nazirlərlə apardığı danışıq, Ağ Evin Cənubi Qafqazda sabitlik və təhlükəsizliyin qorunmasında maraqlı olduğundan və bunun üçün səylərini davam etdirəcəyindən xəbər verir. İmumilikdə vasitəçilərin münaqişə zonasında baş verənlərə bu qədər həssas yanaşması təqdir olunmalıdır. Çünki Ermənistan daxilində getdikcə böyüyən siyasi və iqtisadi böhran öz davamını Qarabağ istiqamətində tapa bilər ki, bu da faktiki hərbi toqquşmaların başlanması demək olacaq. Bununla belə, Azərbaycan Xarici İşlər Nazirliyi Vaşinqton məsləhətləşmələri zamanı yaxın aylarda eyni formatda növbəti görüşün keçirilməsinə dair ümumi razılığın əldə edilməsini müsbət hal adlandırır. Bu görüşdə 3 saatdan çox müzakirələr davam etdirildi və görüşün əsas mövzusu, qeyd elədiyim kimi, öncəki Pariş və Moskva görüşlərində əldə olunmuş razılıqların konkret reallaşdırılması, həyata keçirilməsi məsələsi ətrafında fikir mübadiləsinin aparılmasından ibarət olmuşdur. Qeyd eləmək istərdim ki, Vaşinqton görüşündə həmsədirlər hər iki tərəfin diqqətinə münaqişənin həlli ilə bağlı nəticəyə yönəlik konkret addımların atılması ilə bağlı təkliflər təqdim ediblər. Görüş nəticəsində qarşıdan gələn aylarda eyni formatda Xarici İşlər Nazirlərinin görüşünün keçirilməsi ilə bağlı razılıq əldə olunub. Şübhəsiz, rəsmi Bakının ortaya qoyduğu real arqumentlər Ermənistanın baş naziri və müdafiə nazirinin son açıqlamaları fonunda Natsakanyanı çətin vəziyyətə salır. Özünü daha çox qərbçi komandanın üzvü kimi təqdim edən erməni nazirin okeanın o tayında irəli sürdüyü iddialar bir mənalı olaraq vasitəçi üçlük tərəfindən də qısa müddətdə rədd ediləcək. Azərbaycan zabiti və əskərini qətlə yetirərək bunu insanlığa yaraşmayan tərzdə bayram edən düşmən ölkənin gedişləri yaxın zamanlarda beynəlxalq birliyin təkidlə qoruyub saxlamağa çalışdığı status kvonun pozulmasına gətirib çıxara bilər. Hərçənd, həmsədir dövlətlərin rəhbərləri status kvonun dəyişdirilməsi zəruriliyini irəli sürür, lakin hazırki vəziyyətdə İrəvan üçün yeganə xilas variantı münaqişə zonasında hərbi balansın qorunmasıdır. Bu məsələ Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında gerçəkləşən Vaşinqton danışıqlarında da diqqət mərkəzində oldu. Görüşün nəticələri ilə bağlı Minsk qrupu həmsədirlərinin yaydığı birgə bəyanatda deyilir ki, müzakirələr zamanı tərəflər bölgədə baş verən son hadisələr və nizamlanma prosesinin əsas məsələləri barədə fikir mübadiləsi aparıb, vasitəçilərin regiona son səfərləri zamanı təklif etdikləri humanitar və təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi ilə bağlı gözlənti və mövqelərini ifadə ediblər. Həmsədirlər öz bəyanatlarında cəbhə zonasında baş
verən insan itkisi ilə bağlı təəssüfləndiklərini də bildirərək, tərəfləri təkidlə əsaslı danışıqlar üçün sülhə uyğun əlverişli mühitin bərpasından ötürü təcili tədbirlər görməyə çağırıblar. Əsas məsələ burada ondan ibarətdir ki, ümumiyyətlə Ermənistan son günlərdə hələ görüş öncəsi Madrid prinsiplərindən bir dəfəlik imtina etmə məsələsini gündəmə gətirmişdi. Bu nə ilə bağlıdır? Bu ilə bağlıdır ki, Madrid prinsipləri əslində problemi çox əhatəli bir şəkildə həm qiymətləndirir, həm də onun həlli üçün yol açır. Və birinci bəndi də o prinsiplərdə demək ki, Ermənistan qoşunlarının Azərbaycan torbalarından qeyd şərtsiz çıxarılmasını gündəmə gətirir. Ermənistan bu prinsiplərdən oddan qorxduğu kimi qorxur, çəkinir və ona görə də onlar hər addım başı və son günlərdə də, yenə deyirəm, Vaşinqton görüşü ərəfəsində bunu bir daha demək Paşinyanın dili ilə gündəmə gətirdilər və bunu elə bir tərzdə onlar qələmə verirlər ki, güya əgər o prinsiplər olmasa, alternativ bir yol var. Xeyr, alternativ yol yoxdur. Alternativ yol ondan ibarətdir ki, Ermənistan gərək sülh məramına hazırlığını təsdiqləsin. Siyasi paradokslar təkcə xarici deyil, Ermənistanın daxili siyasətində də bir-birinə əvəzləyir. Nikol Paşinyan tərəfdarlarının yerli seçkilərdə bəzi məntəqələrdə uduzması, müxalifətçi Tsarukyan komandasının daha cəlb edici şüarlarla çıxış etməsi, yenicə həbsdən qurtulan sabiq prezident Robert Köçəryanın Ser Sarkisyan və separatçı rejimin rəhbərləri ilə birləşərək hakimiyyət nümayəndələrini xəyanət və satqınlıqda təqsirləndirməsi, Rusiya səfirinə xarici siyasət idarəsində ultimatum məktubunun verilməsi bugünkü Ermənistanın siyasi həyatı real cizgiləridir. Köçəryanın üçüncü dəfə həbsinə dair etiraz aksiyalarının təşkili, ümumiyyətlə qonşu respublikanın sivil deyil, cəngəllik qanunları ilə idarə edildiyinə şübhə yeri qoymur. Hər gün paytaxt küçələrinə çıxan əhalinin iqtisadi xarakterli mitinglərinə hakim komandanın məhkəmələrə təzyiqlərini də əlavə etsək, rəsmi İrəvanın indiki mərhələdə sağlam məntiqlə düşünə biləcəyi sual altına düşür. Xarici partnyorlarından nə siyasi, nə hərbi, nə də maliyyə dəstəyi ala bilməyən Paşinyan iqtidarını bu ağır durumdan Birləşmiş Ştatlar Konqresinin Ermənistan üçün ayırdığı 40 milyon dollarlıq yardım paketi belə xilas edə bilməyəcək. O yüzden ülkeye içi karşı durmaların büyümesini engelleme məqsədilə Paşinyan tanayan cütlüyü cəbhədə təxribatları stimullaşdırmaqla diqqəti yayındırma cəhdləri göstərə bilər. Amma hər bir halda təcavüzkar tərəfi hərbi ritorikanın sonunda onun nələrin gözlədiyinin fərqinə varmalıdır. Azərbaycanın Müdafiə Nazirinin işğal edilmiş ərazilərdə Ermənistan Silahlı Qüvvələrinin iyunun 17-sində başladığı hərbi təlimlər ordumuzun ön xətt bölmələri tərəfindən xüsusi müşahidə vasitələri və cihazları ilə ciddi izlənilir və tam nəzarətdə saxlanılır. Açıqlaması o deməkdir ki, düşmənin hərbi dimarşı Azərbaycan tərəfini narahat etmir və hərbçilərimizi düşünülməmiş addımlar atmağa vadar edə bilməz. Hərbi oyun ssenarisi daha sərt xarakter alacağı təqdirdə isə Ermənistanın Azərbaycan Silahlı Qüvvələrinin 3 il öncəki aprel dərsi ilə yenidən üzləşəcəyi şübhəsizdir. Malik Həsənov, Lalə Məmmədova, Həftə. İndi də dünyanın digər ölkələrində baş verən mühüm hadisələrə nəzər salaq. Ötən həftənin əsas siyasi hadisəsi Brüsseldə Avropa İttifaqının dövlət və hökumət başçılarının 2 günlük zirvə görüşü oldu. Siyasətçilər Avropa Komissiyasının yeni prezidentini seçməklə bağlı yekdil rəy nümayiş etdirə bilmədilər. Məsələ ayın sonuna dək həllini tapmalıdır. Böyük Britaniyada isə Mühafizəkarlar Partiyasının rəhbəri və baş nazir postu uğrunda mübarizədə finala çıxan namizədlər bəlli oldu. BMT dünyadakı demografik vəziyyətlə bağlı narahatlığını ifadə edib. Nigeriyada və İraqda terror aktları, Hindistan və Çində isə isti və daşqın yüzədək insanın həyatına son qoyub. Brüsseldə Avropa İttifaqının dövlət və hökumət başçılarının 2 günlük zirvə görüşü başa çatdı. Liderlər gündəlikdə duran ekoloji və texniki işlərə dair razılığa gəlsələr də, əsas məsələdə ümumi dil tapmaq mümkün olmadı. Tərəflər Avropa Komissiyasının yeni prezidentini seçməklə bağlı yekdil rəyə gələ bilmədilər. Buna görə də iyunun 30-da yenidən Brüsselə yığışmaq qərarı alınıb. Qeyd edək ki, Avropa Komissiyasının prezidenti Jean-Claude Juncker'in mandatı 31 oktyabrda başa çatır. Komissiyanın yeni rəhbəri Avropa Parlamentinin yeni tərkibdə ilk iclasının keçiriləcəyi 2 iyul tarixinə dək seçilərək quruma təqdim edilməlidir. Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk Brüssel samitinin yekunlarına dair mətbuat konfransında Böyük Britaniyanın təşkilatdan çıxmasına dair münasibət bildirib. Polşalı diplomat əldə edilmiş razılaşmaya yenidən baxılmasını istisna edib. Ladies and gentlemen, first of all,
Birləşmiş Krallıqda isə nəhayət Mühafizəkarlar Partiyasının lideri və baş nazir postu uğrunda mübarizədə yekun namizədlər bəlli olub. Səsvermənin 5-ci mərhələsində 160 deputat sabiq xarici işlər naziri Boris Johnsonu dəstəkləyib. Onun rəqibi Jeremy Hunt isə 77 səs qazanıb. Johnson sərt Brexit tərəfdarı kimi tanındığı halda Hunt ittifaqdan razılıqsız çıxmağı siyasi intihar hesab edir. Yekun seçkilər iyulda keçiriləcək. Brexit dilemması Avropa iqtisadiyyatının böyük bir sektorunda ciddi narahat edir. Söhbət aviasiya sənayesindən gedir. Paris'te açılmış Le Bourget aviasalonunda təyyarə istehsalçıları bildiriblər ki, razılıqsız Brexit Britaniya ilə Avropa İttifaqı arasındakı hava əlaqələrinə ciddi təsir göstərməyəcək. Əsas çətinlik təyyarə istehsalçıları ilə bağlıdır. Hazırda aviadetalların böyük qismini Britaniya şirkətləri təchiz edir. Brexit baş tutacağı təqdirdə ehtiyat hissə və xidmətlərə görə rüsumlar artacaq. Ən böyük problem isə sertifikatlaşma ilə bağlıdır. Noyabrada razılıq əldə edilməzsə, yenidən sertifikatlaşdırma prosesi başlamalıdır. Təkrar lisensiyalaşdırma bahalı və uzun çəkən proses olmaqla yanaşı, Avropalı istehsalçıların rəqabət qabiliyyətini də aşağı salacaq. Türkiyənin İstanbul şəhərində isə təkrar bələdiyyə seçkiləri keçirilib. Ümumilikdə 10 milyondan çox vətəndaş səs vermə hüququndan istifadə edib. Qeyd edək ki, İstanbul Böyük Şəhər Bələdiyyəsi sədri vəzifəsinə seçkilərə 4 partiyanın namizədi və 17 müstəqil namizəd qatılıb. Lakin əsas mübarizənin Hakim Ədalət və İnkişaf Partiyası və Milliyyətçi Hərəkət Partiyasının namizədi Binəli Yıldırımla Cümhuriyyət Xalq Partiyası və İYİ Partiyası namizədi Əkrəm İmamoğlu arasında getdiyi bildirilir. Həftə içi BMT dünyadakı demografik vəziyyətlə bağlı hesabat yayıb. Dünya əhalisinin perspektivləri adlı hesabatda qeyd edilir ki, hazırda planetdə əhalinin sayı 7,7 milyard nəfər təşkil edir. 2050-ci ildə bu göstərici 9,7 milyard, 2100-cü ildə isə 11 milyard nəfər təşkil edəcək. Avropada demografik vəziyyət pisləşməyə doğru gedir. Yaxın 30 ildə ən böyük artım İndoneziya, Pakistan və Misir də daxil olmaqla 9 ölkədə baş verəcək. Qadınların nəsil artırma qabiliyyəti də kəskin şəkildə aşağı düşür. Əhalidən söz düşmüşkən, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı Ümumdünya Qaçqınlar Günü ilə bağlı hesabat yayıb. Hesabata görə 2018-ci ildə 71 milyona dək insan məcburi köçkün vəziyyətinə düşüb. Bu rəqəm qurumun 70 illik tarixində qeydə alınan ən yüksək göstəricidir. Problemdən əsasən, ərazisində sabitliyi olmayan dövlətlər əziyyət çəkir. Misirin sabiq prezidenti Məhəmməd Mursi məhkəmə zalında vəfat edib. Hadisə 67 yaşlı sabiq dövlət başçısı məhkəmədə son sözünü deyəndən sonra baş verib. Dövlət televiziyası onun ürək tutmasından vəfat etməsi barədə məlumat yayıb. Nigeriyanın Konduqa rayonunda terrorçu intiharçının özünü partlatması nəticəsində 36 nəfər həlak olub, 40-dan çox adam yaralanıb. Ölkədə silahlı münaqişələr son 10 ildə 27 mindən çox insanın həyatına son qoyub. İraqın paytaxtı Bağdatda isə cümə namazı vaxtı terror hücumu nəticəsində 10 nəfər həlak olub, 30 adam yaralanıb. Çin Xalq Respublikasının sədri Si Jinping Pxenyanda səfərdə olub. Şimali Koreya lideri Kim Chen In'la keçirdiyi görüşdə Si Jinping bildirib ki, ölkəsi ikitərəflə əməkdaşlığın gücləndirilməsində maraqlıdır. Müzakirələrdə əsas diqqət Koreya yarımadasının nüvəsizləşdirilməsinə yönəlib. Hindistanda anomal istilərin fəsadları artır. Bihar ştatında havanın kəskin istiləşməsi 50-dən çox sakinin həyatına son qoyub. Temperaturun 45 dərəcə selsini keçdiyi ştatda müşahidə olunan quraqlıq da vəziyyəti çətinləşdirir. Su təchizatında problemlər yaranıb. Əhaliyə suyun paylanması üçün jeton sistemi tətbiq edilib. Çinin Guangxi-Chuan rayonunda leysan və torpaq sürüşməsi nəticəsində 10 nəfər həlak olub, 3 nəfər xəsarət alıb. Sel bir neçə avtomobili aparıb, regionda fövqəladə vəziyyət elan olunub. Avropa Aerokosmik Agentliyi yerin orbitinin kosmik tullantılarla çirklənməsindən narahatdır. Qurumun rəhbəri Johan Warner BMT-də təqdim etdiyi hesabatda göstərir ki, yerin aşağı orbitində ölçüsü 1 santimetrdən böyük olan 700 minə dək əşya hərəkət edir. Ölçüsü 1 santimetrdən kiçik olan tullantıların sayı 1,5 milyonu keçib.
Ya cisimlərlə toqquşmamaq üçün bəzi daşıyıcı raketlərin hərəkət trayektoriyası dəyişdirilir. Kommunikasiya peykləri çox yüksəkdə olduğu üçün risk qrupuna daxil deyil. Lakin 400 km yüksəklikdə yerləşən Beynəlxalq Kosmik Stansiyanın marşrutu müntəzəm korreksiya edilir. Bu tullantılar ötən əsrin 60-cı illərindən başlayaraq orbitdə toplanmağa başlayıb. Vüqar Ələsgərov, Elnur Orucov, Həftə. Azərbaycanın 4 il əvvəl yazdığı tarix bu həftə Minsk 2019 ikinci Avropa oyunlarının timsalında yenidən dünyanın gündəminə gəldi. 4 il əvvəl 2015-ci ilin iyununda ilk Avropa oyunlarına ev sahibliyə etməklə tarix yazan Azərbaycan, peşəkar təşkilatçılıq təcrübəsi sayəsində bu möhtəşəm idman yarışının standartlarını ən yüksək səviyyəyə qaldırdı. From all over the world, welcome to Baku, home of the first ever European Games. Welcome, everyone, to the land of fire. Welcome to Azerbaijan. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi ilə Bakı 2015 ilk Avropa Oyunları Təşkilat Komitəsi bu iri miqyaslı tədbirə hazırlıq işlərini cəmi 2 il yarım müddətdə başa çatdırdı. Azərbaycanın bu məsuliyyətli işin öhdəsindən layiqincə gələcəyinə şübhə ilə yanaşan bəzi qərbdəki skeptiklərin qərəzli yanaşmasına rəğmən, çox qısa zaman ərzində oyunların keçirilməsi üçün hər cür şərait yaradıldı. Azərbaycana daxil olmaqla Avropanın 50 ölkəsindən 6000-dən artıq idmançının 20 idman növündə mübarizə apardığı birinci Avropa oyunları yüksək səviyyədə keçdi. Azərbaycan 291 idmançı ilə qitənin ən böyük idman yarışında uğurla mübarizə apardı. Atletlərimizin qazandığı uğurlara nəzər salsaq görərik ki, Azərbaycan öz müstəqilliyi dövründə ən çox qızıl medal qazanması ilə tarixə düşdü. Ölkəmiz 1-ci Avropa oyunlarından 21-i qızıl, 15-i gümüş və 20-si birinci medal olmaqla 56 medalla ayrıldı. 17 gün ərzində davam edən multi-idman yarışı beynəlxalq ictimaiyyətin diqqət mərkəzində oldu. Dünyanın idman elitası Bakı 2015 ilk Avropa oyunlarını Olimpiya oyunlarının ideal sürəti kimi xarakterizə etdi. Azərbaycanın uğurlu təcrübəsində istinad edən Avropa Olimpiya Komitəsinin rəhbərliyi Avropa oyunlarının çox uzun tarixə malik olacağı anonsunu verdi və Bakıda yazılan tarix 4 ildən sonra bu həftə Minskdə növbəti mərhələsinə qədəm qoydu. 2 gün əvvəl rəsmi açılışı olan Minsk 2019 ikinci Avropa oyunları barədə növbəti video materialda. Təməli 2015-ci ildə paytaxtımızda qoyulan və mükəmməl təşkilatçılıq, eyni zamanda qitə idmançılarının maraqlı mübarizəsi ilə yadda qalan Avropa oyunlarının sadəcə ikinci yarışı 4 il sonra Belarusun paytaxtı Minskdə təşkil olundu. Yarışların başlanmasından bir gün öncə Avropa oyunları çərçivəsində Minskdə Azərbaycan günü keçirildi. Tədbir Respublikamızın tarixinə, mədəniyyətinə, idmanına, habelə musiqisinə və mətbəxinə aid hissələrdən ibarət olub. Tədbirin sonunda Respublikamızın incəsənət xadimlərinin çıxışından ibarət konsert proqramı təqdim olunub. İyunun 21-də Minskdə 2-ci Avropa oyunlarının açılış mərasimi keçirilir. Dinamo Arenada keçirilən açılış mərasimini bir sıra ölkələrin dövlət və hökumət başçıları, o cümlədən Azərbaycan Respublikası Milli Məclisinin sədri Oktay Əsədov, Baş nazirin birinci müavini Yaqub Eyyubov, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva, Gənclər və İdman naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingi Hüseynzadə və digər rəsmi şəxslər izləyiblər. Geri sayan başa çatdıqdan sonra mərasim atəş və şanlıqla açıq elan edilib. Orkestrin ifasında Belarusun dövlət himni səsləndirilib, bayrağı ucaldılıb. Sonra 2-ci Avropa oyunlarında iştirak edən komandaların paradı başlayıb. Azərbaycan nümayəndə heyəti paradda 6-cı sırada arenaya daxil olur. Komandamızın bayraqları cüdoçu Rüstəm Orucov olur. Onu idmançılar və rəsmi şəxslər müşahidə ediblər. Bütün idmançılar stadiona daxil olduqdan sonra açılış mərasiminin bədii hissəsi başlayır. Bədii hissədə Belarusun tarixi şəxsiyyətləri və tarixini əks etdirən kompozisiyalar izləyicilərin marağına səbəb olur. Bu ölkənin müxtəlif dövrlərdə yaşamış tarixi şəxsiyyətlərinin tanıtım video çarxı yayımlanır. Mərasimdə BMT-nin baş katibi Antonio Guterres'in video təbriki səsləndirildikdən sonra Olimpiya çempionlarının iştirakı ilə Avropa Olimpiya Komitəsinin bayrağı gətirilərək Dinamo Arenada qaldırılıb. Avropa Olimpiya Komitəsinin prezidenti Yanis Kosyançis çıxış edərək bildirib ki, bu iri miqyaslı idman yarışında 50 ölkənin atletləri iştirak edirlər.
ilk Avropa oyunlarının Azərbaycanda yüksək səviyyədə təşkil edildiyini xatırladan Kosyançiç idmançılara uğurlar arzulayıb. Konsert zamanı tanınmış musiqiçilər Rusiyanın xalq artisti Anna Netrebko'nun və Azərbaycanın xalq artisti Yusif Eyvazovun ifaları böyük maraqla qarşılanıb. Sonra Prezident Aleksandr Lukaşenko ikinci Avropa oyunlarını açıq elan edib. Açılış mərasiminin sonunda Olimpiya məşəli yandırılıb və atəşfəşanlıq olub. Qeyd edək ki, iyunun 30-nə dək davam edəcək ikinci Avropa oyunlarında qitənin 50 ölkəsindən 4000-dən çox idmançı mübarizəyə qoşulub. Atletlər idmanın 15 növü üzrə 200 dəst medal uğrunda mübarizə aparacaqlar. Azərbaycan Minsk 2019-da 82 idmançı ilə təmsil olunur. Atletlərimiz idmanın 11 növü üzrə medallar uğrunda yarışacaqlar. İkinci Avropa oyunlarının ilk yarış günü Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Minskdə atletlər kəndində olub və yarışlarda iştirak edən nümayəndə heyətimizin şəraiti ilə maraqlanıb. Onunla birlikdə Başnazirin birinci mavini Yaqub Eyyubov, Milli Məclisin sədri Oqtay Əsədov, Gənclər və İdman Naziri Azad Rəhimov, eləcə də Milli Olimpiya Komitəsi Baş Katibinin mavini Azər Əliyev də idmançılarımızın görüşünə gəlib. Leyla Əliyeva idmançılarımızla səmimiyyətlə görüşüb, onların gündəlik qayğıları ilə maraqlanıb. Atletlərimiz bildiriblər ki, Belarus paytaxtında yerli şəraitə tam uyğunlaşıblar. Komandalarımız mübarizəyə hazırdır. Onların hamısı yüksək nailiyyət qazanmaq əzmindədir. Sonra Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Azərbaycan və Belarus jurnalistlərinə müsahibə verib. İkinci Avropa oyunlarının açılış mərasimi möcüzəvi şəkildə keçdi. Tədbir təxminən 3 saat sürdü. Ancaq elə bir his var ki, sanki bir nəfəsi oldu. Açılış mərasimi Belarus tərəfindən çox gözəl və sevgi ilə təşkil olunub. Proqramda Belarusun tarixi əks olunmuşdu. Fikrimcə, açılışa baxanlar bu ölkəyə daha da vuruldular. Leyla Əliyeva idmançılarımıza uğurlar və qələbə sevincləri arzulayıb, onlarla xatirə şəkli çəkdirib. Daha sonra isə idmançılarımızın yaşadığı qəsəbə ilə yaxından tanış olub. Atletlər kəndinin meri, Belarus Təhsil Nazirinin müavini Sergey Rodi, Azərbaycan nümayəndə heyətinin atletlər kəndinə gəlməsi və idmançılarımızın şəraiti ilə maraqlanmasını yüksək qiymətləndirib. İlk növbədə bizim xalqlar arasında əlaqələrin yüksək olduğunu qeyd edərdim. İdman da Azərbaycan və Belarus xalqlarının dostluğunu gücləndirir. Azərbaycan Prezidenti İlham Əliyev və Belarus Prezidenti Aleksandr Lukaşenko hər görüşlərində dostluq əlaqələrinin yüksək səviyyədə olduğunu bir daha nümayiş etdirirlər. Əlbəttə, idman da xalqların, dövlətlərin bir-birinə yaxınlaşmasına təsir göstərən əsas amillərdəndir. Azərbaycanın böyük nümayəndə heyətinin bugün atletlər kəndinə gəlməsi bizim üçün çox xoş oldu. Onların idmançıların şəraiti ilə maraqlanması, atletlərin uğurlu nəticələr qazanmasına stimul verir. Ölkəniz əksər yarışlarda təmsil olunur. Azərbaycan idmançılarının hər birinə uğurlar arzulayıram. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva görüşün sonunda idmançılarımıza bir daha uğurlar arzulayıb. Azərbaycan idmançıları 2-ci Avropa oyunlarında da ciddi zəfərə köklənəblər. Yarışlarda ölkəmizə ilk medalları isə gimnastika komandasının üzvləri, akrobatlar qazandırıblar. Qarışıq cütlərin yarışında mübarizə aparan Ruhidil Qurbanlı və Abdullah Əlməşayixi gümüş və bürünc medallara layiq görülüblər. Ruhidil Qurbanlı və Abdullah Əlməşayixi dueti dinamik hərəkətlərdə 28.830 xal toplayaraq gümüş medala sahib olub. Ruhidil Qurbanlı və Abdullah Əlməşayixi Avropa oyunlarında daha bir mükafatı balans hərəkətlərində qazanıblar. Burada isə onlar 28.160 xalla bürünc mükafatının sahibi olublar. İkinci Avropa oyunlarının ikinci günündə samboçularımız da bizi sevindirib. Yığma komandamızın iki üzvü bürünc mükafat əldə edib. İlk bürüncü 57 kg çəki dərəcəsində qüvvəsini sınayan Mehman Xəlilov aktivinə yazıb. Təcrübəli samboçumuz mükafat uğrunda əlledici qarşılaşmada Ermənistanlı Maksim Manukyanla yüzə gəlib. 9-1 hesabı ilə qələbə qazanan Mehman Xəlilov 2-ci Avropa oyunlarının mükafatçısı oldu. Komandamıza daha bir medalı Emil Əsənov qazandırıb. 68 kg çəki dərəcəsində çıxış edən samboçumuzun bürünc medal uğrundakı rəqibi Bolqarıstanlı Martin Ivanov olub. Emil Əsənov görüşü vaxtından əvvəl başa vurub. Heç şübhəsiz ki, Avropa və İslam həmrəyliyi oyunları, Formula 1 kimi nüfuzlu idman yarışları ölkə turizminin inkişafına çox ciddi təsir göstərir. Çünki Azərbaycanın mövcud imkanları dünyaya daha çox təqdim olunur və bu da ölkənin turistlər üçün cəlb ediciliyini artırır. Bura sabitlik, təhlükəsizlik, infrastruktur kimi önəmli faktorlar da əlavə etsək, onda bu sektorun gələcək perspektivləri haqqında nikbin proqnozların yaxın gələcəkdəki reallıqlarından əminliklə bəhs etmək olar.
Məsələn, ötən il ölkəmizə 3 milyona yaxın turist gəlib və bu ilin ötən dövründə də turist axınında ciddi dinamika müşahidə olunur. Lakin prezident turizmi ölkə iqtisadiyyatının əsas qollarından birinə çevirmək üçün qarşıya konkret hədəf qoyub. Azərbaycanda güclü turizm industriyası yaradılmalıdır. Bunun üçün də kifayət qədər böyük imkanlar var. Belə ki, dövlət tərəfindən bir qədər öncə də qeyd etdiyimiz kimi mühüm infrastruktur yaradılıb, sahibkarlıq subyektlərinə ciddi dəstək verilir, viza sistemi sadələşdirilib. Üstəlik, Azərbaycan əsrarəngiz təbiət, zəngin flora və faunaya malikdir. Şərqlə qərbin qovşağında nəqliyyat dəhlizlərinin kəsişməsinə qərarlaşması bir sözlə yerləşdiyi coğrafiya ölkəmizin turistlər üçün cəlbediciliyini artırır. Elə 2 il ərzində Ümumdünya Turizm Təşkilatının Azərbaycanda nümayəndəliyinin açılması və yaradılacaq ilk onlayn turizm akademiyasının Azərbaycan dilində fəaliyyətinin nəzərə tutulması da bu baxımdan təsadüfü sayıla bilməz. Sözü gedən təşkilatın Bakıda 110-cu sesiyası və Azərbaycan turizminin perspektivləri haqqında daha ətraflı təqdim edəcəyimiz növbəti süjetdə. Bakıda keçirilən Ümumdünya Turizm Təşkilatının İcraiyyə Şurasının 110-cu sesiyasının əsas müzakirə mövzusu Azərbaycanda turizmin inkişafına dair həyata keçirilən layihələr oldu. Turizm Təşkilatının baş katibi Zurab Alikaşvili bir daha mətbuat konferansında bəyan etdi ki, Azərbaycandakı sülh, sabitlik və turizmin inkişafına dair həyata keçirilən layihələr bütün dünyaya yaxşı örnəkdir. Azərbaycanın artıq turizm məkanı sayıldığını deyən baş katib vurğuladı ki, buradakı imkanlar, infrastruktur ölkədə daha iri həcmli layihələrin icrasına şərait yaradır. O da bildirildi ki, Ümumdünya Turizm Təşkilatının 2 il ərzində Azərbaycanla yanaşı daha 10-15 ölkədə nümayəndəliklərinin açılması və ilk onlayn turizm akademiyasının yaradılması nəzərdə tutulub. Bu akademiyanın müxtəlif dillərdə, o cümlədən Azərbaycan dilində də fəaliyyəti planlaşdırılır. Bütün bunlarla yanaşı biz istəyirik ki, Azərbaycanda gələn ili kənd turizm ili elan edək. Çünki Azərbaycan təkcə paytaxt Bakıdan ibarət deyil. Onun regionlarda gözəl məkanları var. Biz istəyirik ki, əcnəbi sahibkarlar regionlarda da sərmayə qoysunlar ki, biz yeni iş yeri aça bilək. Turizm sənayesini şərtləndirən amillər məhz iş yerlərinin açılmasıdır. Eyni zamanda Azərbaycanın tanıtımı lazımdır. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanda turizm inkişafı üçün gözəl layihələr yaradılıb. Bu bizi çox sevindirir. Azərbaycan televiziyasının Ümumdünya Turizm Təşkilatı tərəfindən konflikt zonaların turizm potensialının təbliğinə qarşı hansı addımlar atılır və atılacaq? Bu zonalarda yerləşən mədəni irsin qorunması üçün Ümumdünya Turizm Təşkilatının planları nədən ibarətdir? Sualına isə Zurab Palalikaşvili belə cavab verdi. Mən həll olunmamış münaqişələrlə bağlı məsələlərə çox təəssüflənirəm. Biz turizm təşkilatı olaraq regionlarda sülhün tətbiq olunmasını istəyirik. Amma bəzən hər şey bizim istədiyimiz kimi olmur. Bütün bunlara baxmayaraq inanıram ki, regionda sülh bərqərar olacaq və turizm təşkilatı da bu istiqamətdə öz təbəssümünü verəcək. Ümumdünya Turizm Təşkilatı İcraiyyə Şurasının Bakıda keçirilən 110-cu sesiyasında qurumun baş assambleyasının bu ilin sentyabr ayında Sankt-Peterburqda keçirilməsi qərar alınıb. Bu barədə məlumat verən Rosturizmin rəhbəri Zarina Daguzova Azərbaycanda olduğu müddət ərzində paytaxt Bakıda həyata keçirilən layihələrlə bağlı təəssüratlarını da bölüşdü. Mən çox təəssüf edirəm ki, Azərbaycanda ilk dəfədir oluram. Ölkəniz təkcə turizm sahəsi üzrə deyil, həm də geniş iqtisadi potensiala malik ölkədir. Elə bu baxımdan da beynəlxalq sesiyanın burada keçirilməsi təsadüfi deyil. Düşünürəm ki, bu sesiyada əldə etdiyimiz uğurları növbəti konfranslarda da davam etdirə biləcəyik. Rosturizmin rəhbəri onu da diqqətə çatdırdı ki, bugün dünya dövlətləri ən islahatçı ölkələr siyasında olan Azərbaycanla bütün sahələrdə məkdaşlıqdan maraqlıdır. Xüsusilə son illərdə turizm infrastrukturunun yenilənməsi, bu istiqamətdə dövlətin sahibkarlara yaratdığı şərait, onların fəaliyyətinin təkmilləşdirilməsi üçün tətbiq edilən güzəşlərin nəticəsi olaraq Azərbaycan turizm sahəsində də əsas cəlbedici ölkələrdən birinə çevrilib. Nə
Naidiyə və Ümumdünya Turizm Təşkilatı arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalandı. Sənədə əsasən iki təşkilat turizmin ekoloji dayanıqlığa təsir edən amillərdən biri kimi təşviq edilməsi istiqamətində birgə səylər göstərəcək. Sonra Leyla Əliyeva ilə Zurab Palilakaşvili arasında iki tərəfli görüşdə oldu. Tərəflər Azərbaycanda və regionda birgə layihələrin həyata keçirilməsi və beynəlxalq tədbirlərin təşkili perspektivlərini müzakirə etdilər. Zurab Palilakaşvili rəhbərliyi etdiyi təşkilatı ilə IDI arasında əməkdaşlığın qurulmasından məmnunluğunu bildirərək Azərbaycanın cəlb edici turizm məkanı kimi potensialının inkişafı üçün geniş imkanların olduğunu dedi. Heydər Əliyev Fondun vitse-prezidenti, IDI İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva ülkəmizdə səfərdə olan BMT Ətraf Mühit proqramının xoşməramlı səfiri əfsanəvi xokkeyçi Vyacheslav Fetisovla da görüşdü. Görüş zamanı ətraf mühitin mühafizəsi, iqlim dəyişikliyi ilə mübarizə və davamlı inkişaf məsələləri, bu xüsusda yerli və regional səviyyədə görülən işlər və irəli sürülən təşəbbüslər, xüsusən də Xəzər dənizinin bioloji resurslarının mühafizəsinə yönələn səylər müzakirə olundu. Tərəflər ətraf mühit və davamlı inkişaf məsələləri üzrə BMT-nin xoşməramlı səfirləri qismi də həyata keçirdikləri fəaliyyət və əməkdaşlıq perspektivləri ətrafında fikir mübadiləsi apardı. Əlbəttə, turizmin inkişafı ilk növbədə ekomühitlə sıx bağlıdır və bu istiqamətdə IDEA İctimai Birliyinin önəmli rolu keçirdiyi çoxsaylı tədbirlər diqqət mərkəzindədir. Və iyunun 17-sində Xəzər dənizinin ekoloji mühitinin yaxşılaşdırılması üzrə IDEA İctimai Birliyinin, eləcə də Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlığı çərçivəsində Neftçalada yerləşən Xıllı nərə balığı artırma zavoduna yetişdirilmiş körpə nərə balıqlarının suya buraxılması mərasimi keçirildi. Tədbirdə Heydər Əliyev Fondunun vitse-prezidenti, IDEA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva da iştirak edib. Heydər Əliyev Fondunun vitse-prezidenti, IDEA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva Neftçala rayonunda yerləşən Xıllı nərə balıq artırma zavoduna gəldi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xıllı nərə balıq artırma zavodu 2003-cü ildə istismara verilib. Bu zavod Xəzər regionunda ən iri nərə balıq artırma müəssisəsidir. Burada bölgə, nərə, kərəmo və uzunburun kimi nərə cinsli balıq növləri artırılaraq Kür çayının mənsəbinə buraxılır. Zavodun istehsal gücü ildə 15 milyona qədər nərə balığının körpələridir. Ümumi sahəsi 15 hektar olan zavodda 4 ədəd nohur, 54 ədəd beton hovuz var. Müəssisə ilə tanışlıqdan sonra Xıllı nərə balıq artırma zavodunda yetişdirilmiş kiçik nərə balıqlarının suya buraxılması mərasimi oldu. Bu tədbir Xəzər dənizinin ekoloji mühitinin yaxşılaşdırılması üzrə IDEA İctimai Birliyi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlığı çərçivəsində reallaşdı. Hər dəfə Azərbaycana gələndə təəssürat içində oluram. Bugün mənim üçün daha bir səhifə açılıb. Leyla Əliyeva ekoloji problemi ilə kifayət qədər çoxdan və ciddi məşğul olur. O aydın başa düşür ki, yer üzündə ən böyük sərvət insandır. İnsan isə yalnız ekologiyanın normal olduğu yerdə, normal təbii şəraitdə salamat qala bilər. Odur ki, bu işlə məşğul olur. Əlbəttə, bu, Birləşmiş Millətlər Təşkilatında təbiəti mühafizə ilə məşğul olan təşkilatın səfiri kimi məni çox sevindirdi. Bu problemlə getdikcə daha çox məşğul olduğum üçün deyə bilərəm ki, indi bu ən başlıca məsələdir. Son 10 illiklər ərzində Xəzər dənizinin nadir balıq növlərinin populyasiyaları, insan fəaliyyətinin mənfi təsirləri, çirklənmə, qaçaqmalçılıq və həddən artıq ovlanma nəticəsində məhv olma təhlükəsi həddinə çatıb. Problemin hər tərəfli həlli məqsədi ilə IDEA İctimai Birliyi tərəfindən Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Böyük Britaniyanın Mavi Dəniz Fondu ilə birlikdə müxtəlif mühafizə, bərpa və ictimai maarifləndirmə tədbirləri həyata keçirilir. Bu qədər, əziz tamaşaçılar. Həftə komandası ən mühüm hadisələrin şərhini təqdim etdi. Yenidən görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın.